Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Bakı vaxtı ilə saat 15:03 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Dünya Azərbaycanlıları, bizə baxırsınız, dünya televiziyasına baxırsınız. Dünya boyda ürəyi olan dünya televiziyasından sizə salamlarımızı və təşəkkürlərimizi göndəririk, bildiririk. Çox sağ olun, minnətdarıq ki, bizi izləyirsiniz. Televiziyamızın komandası hər gün biri-birindən maraqlı proqramlarla, yüksək əhval ruhiyyə ilə sizin görüşünüzə gəlir. Bəli, efirdə üz-üzədir. Sizinlə üz-üzə olmaq üçün bugün sizinlə görüşə gəldik. Tək deyiləm, qonaqlarım var. Bugünkü proqramımızın ilk qonağı isə gözəl bir xanımdır, yazardır. Onun adını çəkmədən, bu xanım haqqında bu fikirləri söyləmək istərdim. Maraqlı insandır, gözəl xanımdır, səmimidir. Bəlkə də deyəcəksiniz, Könül xanım çox insanlara bu fikirləri söyləyir. Mənim əzizlərim, əgər onlar maraqlı olmasalar, səmimi olmasalar, sadə olmasalar, yəqin ki, mən onları dəvət etmirəm. Təqdim edəcəyim ilk qonağım böyük bir nəslin nümayəndəsidir. Layiqincə də bu nəsli davam etdirir. Və düşünür ki, bundan sonraki nəsil də elə olacaq. Mərd, mərdanə, dediyi sözün sahibi olacaq. Bəli, söylədiyim kimi, qadın mənim qonağımdır. Maraqlı qadın mənim qonağımdır. Sözünün sahibi mənim qonağımdır. Bilirsiniz kimdir? Natəvan xanım, Arif qızı. Şükür Allah, hər şey qaydasındadır. Yaxşı olun. Mən sizə təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz. Bugünkü proqramımızda iştirak edirsiniz. Sağ olun, çox sağ olun. Üçün mən təşəkkür edirəm. İcazəsiniz, sizi televiziya tamaşaçılarına təqdim edin. Olur. Hörmətli televiziya tamaşaçıları, qonağımız jurnalist Natəvan xanım Arif qızıdır. Natəvan xanım, mən sizi jurnalist Natəvan Arif qızı kimi təqdim etdim. Çünki siz özünü söyləmişdiniz ki, qısa, qoy təqdimatım da qısa olsun. Bu sizin sadəliyinizdən irəli gəlir. Əgər siz mənim yerim olsaydınız, yəni belə deyim, yerimizi dəyişsəydik və yaxud da aynaya baxarkən qarşınızda gördüyünüz Natəvan haqqında nə deyərdiniz? Aynada olan Natəvan kimdir? Necə təqdim edərdiniz onu? Çox sadə və səmimi. Mən çox danışmaq özüm haqqında sevmirəm. Amma ki, bizim keçdiyimiz yol, artıq biz bu jurnalist yolunda bir uzun üç addım keçmişik yol. Mən Kirpi jurnalında işləmişəm, Azərbaycan Tərcümə Mərkəzində işləmişəm, Səs qəzetində işləmişəm və axırda özüm 96-cı ildə, 1996-cı son söz qəzetinin təsis etmişəm və biz neçə illər bu qəzet gündəlik çıxırdı. Sonra saldıq onu həftəyə belə. İndi də qəzetimiz öz işini davam etdirir. Aydındır. Sizin Ulu Öndərlə görüşünüz də olub? Bəli, mən Ulu Öndərlə işləmişəm. Bizim Milli Məktəbdə studiyamız vardı, Müstəqil Məlumat Mərkəzi. Raf Nəsirov idi bizim rəhbər. Biz onda ancaq qeydərik çəkirdik də. Demək, tədbirlər olurdu da, inanırsınız. Gəlirdilər, gecə saat 3-ə qədər biz işləyirdik də. Yəni ki, Heydər Əliyev qəbul edirdi səfirləri, Heydər Əliyev qəbul edirdi nümayəndələri və onda onu biz çəkirdik. Çünki ASTV o vaxt saat 3-dən sonra işləmirdi də, gecə, axşam. Yəni, Heydər Əliyevlə işləmək çox böyük şans idi mənim üçün. Mən o Heydər Əliyevin necə başlam, o qədər o belə qayğı keç bir insan idi. Hamı deyir ki, yəni belə, mən saat 3-də oradan çıxanda həmişə deyir ki, qız tək getməsin, ha, təsəvvür, yəni ki, onun öz qayğı keçir, mən elə biləm, Heydər Əliyev mənim atam idi.
Yani ruhu şad olsun, Allah rəhmət eləsin, ruhu şad olsun. Natıvan xanım, mən biraz öncə sizi haqqınızda, adınızı çəkmədən, sizin haqqınızda danışdıqda söylədim ki, böyük bir nəslin, tanımış bir nəslin nümayəndəsidir. Bəli. Gəlin, öncə uşaqlığınıza bir dönüş edək. Sonra nəslimizdən danışarıq, şəcərəyə bir nəzər salarıq. Hansı ailədə doğuldunuz? Mən ziyalı ailədə doğulmuşam. Yəni ki, insid oxumuşam, Bakı Dövlət Universitetini qutarmışam, Filologiya Fakültəsini qutarmışam. Atanız, ananız kim idi? Mənim anam tibb işçisi idi. Aha, atanız? Atam da ki, ticarətlə məşğul olub həmişə belə. Aha. Övlad, üzr istəyirəm, bacı, qardaş. Dörd bacıyıq. Qardaşım yoxdur. Qardaşınız yoxdur. Yox, qardaşım yoxdur, dörd bacıyıq. Dörd bacısınız. Bacılarınız hansı peşəmiş? Bacılarım da ali təhsilidir. Aytac bacım milli məclisdə işləyir. Raziyə bacım işləmir. Yəni, o evdə oturur. Amma institut qutarıb. Aha, ali təhsilidir. Məktəbə qədər qutarıb, hə, onu apelim. Balaca bacım da anamın yolunu davam elətdirir. Aydındır. Həkimdir. Özünüz ailəlisiniz? Ailəliyəm. Övladınız? İki övladım var. Allah saxlasın. Allah sizi razı olsun. Əgər şəcərənizə bir nəzər salsaq, şəcərənizə, təbii ki, birinci deyəcəksiniz ki, babanız kimdir? Düzdür mü? Babam, hə. Gəlin, babanızdan danışaq. Mən babam, Allah qulu olub, atamın atası. O, kommunist olub, belə də. Hal-hazırda ekranda da şəkil təqdim olunur. Bu məşərəfkə mən ulu babamdır. Sizin ulu babamızdır. Bəli, atamın babasıdır, anamın babasıdır. Mənim atamla anam qohumdurlar, bibi qızı dayı oğudurlar. Ona görə də hər ikisinin babasıdır. Məşid Ələsgər çox tanınmış adam olub. Əvvəlcə Xızda doğulub, mülkədar ailəsində. Sonra gəlirlər Bakıda, oxuyub da, mədrəsədə oxuyub. Və o qədər o xeyriyyəç adam olub ki, bütün dağlı cəmatı bilir ki, Xızda olanlar ki, bu adam deyirdi ki, Allah mənə o qədər ruzu ver ki, mən bu yanımda, ətrafımda mən kasıb adam görməyim də. İllərlə o hər bayramlarda 300 toyuq kəstirib, 3 heyvan kəstirib, dəvəkə bu cəmatı paylayıb. Yəni, onun ətrafında kasıb adam, yəni yemək olmayan adam olmayıb. Yəni, bunu hamı bilir. Məşid Ələsgər özü, mən onu böyüklərdən eşitmişəm, nənəmdən, atamdan. O qədər, o 39 yaşında rəhmətə gedib də, yəni onu erməni gülləsin. Necə? 39. Erməni gülləsin, çox cavan. Mən üzr istəyirəm, dönə-dönə üzr istəyirəm. Bu kitab? Məşid Ələsgər haqqındadır. Vəhdət həsrəti, düzdür mü? Bəli. Operatorımızdan xayiş edirəm, təqdim etsin bu kitabı. Bu sizin babanız haqqında yazılan kitabdır. Bu öncə təqdim edək. Demək, bu kitabda onunla bağlı olan yazılardır. Bəli, onun haqqında olan yazılardır. Aha. Bundan əlavə tək kitab bitmir də. Məndə olan məlumata görə, daha doğrusu mənim əlimdə o materiallar var. Mən sizi əbəs yerə dəvət etmədim. Çünki mən Türkiyə televiziyasının efirində gedən bir neçə kanalda sonra, araşdırandan sonra məlum oldu ki, sizin babanızla bağlı məlumatlar gedib. Onların əsas xəbərlərində sujetlər təqdim olunub və mən onu izlədim. Sonra orada tədbirlər keçirilib. Demək, bu silsilə şəkilində olub. Yəni, bir neçə dəfə olub və hətta orada tamaşa da olub Azərbaycan. Bəli, tamaşa da olub. Nargin faciəsi. Amaliyyə xanım rəhmətli Pənahova onu səhnələşdirdi. Çox gözəl. Yəni, o günü təsəvvür edin ki, Türkiyənin bütün başqanları burada idi. Daxil İşlər Naziri, Əmlak Komitəsinə. Yəni, onlar hamısı burada idi. Türkiyədən gəlmişdilər. Gözəl bir veriliş, yəni, tamaşa keçdi də. Orada Məşid Ələsgərin Yəni, orada onlara xəbər çatmışdaq, türklər bilirdi ki, mənim babam, Məşid Ələsgər, o Nargin faciəsi, nə üçün Nargin faciəsi deyiblər, Sarıqamış müharibəsində bunlar uduzmuşdaq türklər. Onda ruslar onları tutub gətirmişdi hamısı Narginə və Nargində elə bilin ki, orada türmə kimi də, hamısı orada yatırdı. Mənim babam da heç vaxt buna dözmürdü, yəni özü gizlin gedir, onlara yemək aparırdı, onlara kömək edirdi də. Daha sonra orada tamaşanın özündə bunu qoyublar. Bu babam Məşid Ələsgər
gəlib ora, orada qubernator Rustam biraz pula girdilər. Onlara 100 qızıl verib o pendir boşqasına, onlardan demək türk əskərlərindən. Orada 40 nəfər olub, amma onlar 8 nəfər deyirlər, deyə düz demirlər. 40 dənə türkü, pintir boşqası. O axı mənim babam mülkədar olub, özdəki onun çox böyük heyvanatı olub. Pendir, nə bilim, yağ, belə şeylərlə də məhsulları dünya bazarına çıxardıb. Həmin o dünya bazarına çıxıb, o çələklərə yığıb türkləri və göndərib onları. O sujetlərdə də söylənirdi ki, məhz o çəlləkləri yığılmış, adamları ora yerləşdirib, türkləri yığıb xilas edirmiş. Və bundan Nuru Paşanın xəbəri olub, Ənvər Paşanın xəbəri olub. Onlar gəliblər, onlar Bakıya, Azərbaycana gələndə, 18-ci ildə uzun müharibə qurtarmışdı. Gəldilər, onlar türk bayrağı bizim evdə dalğalandı. Mən üstündən heç bir il keçmişdi, mənim babam artıq yox idi. Amma mənim nənəm deyir ki, nə, heç olmasa sağ olaydı, o biləydi ki, onun bu əziyyətini qiymətləndirdilər də. Mən sözünüzü kəsəcəm, o tədbirləri izləyərkən, yəni sujetləri, tədbirləri izləyərkən, orada bir nəfər, bilmirəm, o sizin... Dayımdır. Dayınızdır. Çünki o da söylüyür ki, çox heyif ki, Məşəd Ələsgər bunu görmədi, onun zəhməti dəyərləndirildi, o bunu görmədi. Çox cavan ikən onu öldürdülər. Bəli, çox cavan, 39 yaşında erməni gülləsinə. Mənim dayım Ələsgər, onun adını daşıyırdı. İnanın ki, Ələsgər də o xeyriyyətçiydi, elə o özü kimi. Yəni, babamın adını daşıyırdı. O danışan da Ələsgərdir, odur. Odur, hə. Ona görə də, yəni demək istəyirəm ki, çox istəyərdik ki, biz, yəni o, istəyərdik ki, babam o medalı görəydi. Yəni o aldığı, o mükafatı görəydi. Çünki çox əziyyət çəkmişdi. Yəni ki, adam istəyərdi öz gördüyü üçün bəhrəsini görsün. Onu görmədi, rəhmətli. Dəhşət. Məşədi Ələsgər söylədiniz ki, ermənilər tərəfindən öldürüldü. Artıq onlar da məlumatlı idi ki, yəni belə bir insan türklərə köməkli eləyir. Və məndə olan məlumata görə o belə fikir söyləyiblər ki, onun başına pul qoyublar ki, yəni o öldürülməlidir. Öldürülməlidir. Və öldürən adama da mükafat veriləcək. Ona neçə güllə vurulmuşdu? Ona 3 güllə vurulmuşdu. Sonra mənim nənəm danışır ki, inan... Amma mən, belə deyim, maraqlandığım yerlərdən, mənbələrdən ona çox güllə vurulub. Yəni, onu öldürərkən... Hədə o namazda olub, namaz qılarkən, arxadan onu vurublar ki, ölümünə vurublar da. Yəni, çox vurublar güllə ki, bu adam sağ qalmasın. Bəli, bəli. Və səbəb də olub ki, bu mütləq şəkildə ölməlidir. Ölməlidir, çünki çox kömək edirdi. Ermənilərin nifrəti var idi. O, türklərə, Azərbaycan... Yəni ki, bu xalqına kömək edən bir adam idi. Heç vaxt qoymazdı ki, kimsə darda olsa, tez özünü yetişdirərdi o adama. Ermənilər də bu səhv eləməzdi axı ki, Azərbaycanın belə bir iqid oğlu var və öz ətrafına kömək edir. O Bolşeviklər Azərbaycana gələndə o, bizim ev var idi də orada. Babamın evi böyük meçid də tikdirmişdi orada. Onu orada dəfn eləmişdilər. Sovet hökuməti gələndə o meçidi söksülər. İndi orada məktəb deyəsən. 161 nömrəli məktəbdir. Yəni o qəbir də orada qalmışdı. Nənəm deyir ki, bizim evi gəlib dağıdanda evdə çöp də qoymadılar. Stollarımıza can deyir apardılar deyir. Xalçaları, stolları, belimizin deyir o kənərləri var idi hamısını. Elə bil ki deyir bizi belə çox da indi yəni kişi də bilir ki, necə onlar rəftar ediblər. Onlar vətən xaini sahiblər onları, düşmən sahiblər, mənim babam mülkədar olub deyənə. Yəni, onda o vaxtı Azərbaycanın qoçuları olub, o da mənim babamla arası yaxşı olub. Bax, ona gətirmək istəyirdim sözü. Hətta sizin babanızın, belə deyim də, bəzi qoçular deyirlər, onlarla da əlaqəsi olub, onların da köməyindən istifadə edib, yardım etmək üçün. Yəni, onları da özünə cəlb eləyib ki, gəl bir yerdə bu işləri görək, yəni onun dəstəsi böyük bir dəstəsi olub. Dəstəsi böyük olub, hə. O kömək eləməklə bağlı, həm də ki, bu tək öz işidir, o qoçular ona kömək elədi, onlar narginə gedmək, orada əlaqə yaratmaq, o türklərə kömək eləmək, yemək vermək, çünki onlar döyürdülər hər gün, o nargində olan əziyyət verirdilər o əsrlərə. Nə günün, biz o tamaşanı bir dəfə imkan olsa baxarsınız, nargin faciə çox orada çox açıqlama verilib və yəni orada Məşid Ələsgəri ölümünə qədər göstəriblər də, necə onu daldan vurublar, namaz vaxtı, belə.
Bu da bir insan taleydi, Natıvan xanım. Bəli. Bir insan həyatıdır, hansı ki yarımçıq qalan bir ömürdür. Mən sözün düzü o insan haqqında oxuyanda mən dəhşətə gəldim ki, yəni bilirsiniz tarix təkrarlanır. Gəlin bugünkü dövrümüzə baxaq. Məşədi Ələsgər kimi nə qədər bizim igidlərimiz var. Bəli, Fatimə. Nə qədər igidlərimizin başına necə deyim o pul qoyurlar mı deyim, deyil mütləq bu insan öldürür. Nə qədər bizim igidlərimiz haqqında. Nargin faciəsi, Nargin ilanlar yuvası deyirlər türkülər. Yo. Mən o Nargin adı gələndə mən özüm öz daxilimdə də çox pis oluram. Ona görə ki Nargin də Mikail Müşfiqi də güllələyiblər və onun meydini Nargin atıblar. Yəni onun indiyə qədər Mikail Müşfiqin meydi tapılmadı, bilinmədi, bir qəbri də yoxdur. Yəni onu vuranda, öldürəndə o Nargin adasına atılıb da, yəni o çaya, o suya. Ümumiyyət, ona görə mən Nargin adı çəkirəm, çox pis oluram, bədənim düşər. Ümumiyyətlə, o torpaq bir çox insanları yetişdirdi. Çox insanları yetişdirdi və çox insanları da utdu Nargin adası. Həqiqətən. Azərbaycanın ümumiyyətlə üzdə olanlarını, ziyalılarını, xalqını sevənləri, vətənə bağlı olan oğlanlarını utdu o Nargin adası. Biraz öncə söylədim ki, tədbirlər keçirilib Türkiyədə. Mən bir iki düzdür, mən özüm araşdırma apardım, bir iki şəkil də əldə etdim. Efir rejissorumuzdan xahiş edirəm bu şəkil. Bax, bu şəkil harada çəkilib? Bu şəkil o gün idi, o teatr. Tamaşa təqdim olunan gün, göstərilən bax. Digər şəkillərimiz gəlsin. Bu da səfir, təzə səfirdir, bizimki səfirimizdir. Bu da mənə qonaq çağırmışdı və Məşdər Əsgərlə bağlı söhbətlərimiz oldu, araşdırmalarımız oldu. Digər şəkilimiz gəlsin. Aha, bunlar kimdir? Bu birinci şəfir, cahil səfirimiz olub bizim. Aha. Onun yanındakı mənim atamdır, onun da yanındakı Ələsgər, Ələsgər rəhmətə gedən dayımdır. Aha. Onun adını daşıyam. Çünki mən məhz Nargin faciəsi ilə bağlı maraqlananda bir çox materiallar gəldi. Sonra Türkiyədə keçirilən tədbirlər, xəbərlər proqramında verilən sujetlər, bunlar hamısı bir-birinin ardınca gəldi və bir neçə şəkil oldu. Az şəkil idi, amma bu şəkillər var idi. Mənim üçün maraqlı gəldi ki, o şəkillər harada çəkilib? Bunlar hamısı Türkiyədə çəkilib, belə başa düşdü. Yox, bu şəkillər burada. Azərbaycanda. Dramada çəkilmişdi. Azərbaycanda çəkilib. Amma tədbir nəinki Azərbaycanda, eyni zamanda Türkiyədə keçir. Eyni zamanda Türkiyənin şəhərlərində bu teatr, Nargin faciəsi tamaşalar qoyulmuşdur. Amma xanım rəhmətə getdi də, sonra işi onun yarımçıq qaldı. Sonra sizin babanızla bağlı ətraflı onun haqqında da yazılar var. Eyni zamanda belə-belə işlər. Orada yazılıb orada da material gedib, sujet formatında. Bilirsiniz nə maraqlıdır mənə? Bilmirəm bu nə dərəcədə düzgündür. Ələsgərin, Məşədi Ələsgərin xilas etdiyi türkülərin, belə deyim də, qohumları, törəmələri, nəvə nəticələri sonra sizi axtarıb. Bəli, hamı bizi axtarıblar, bəli. Onların bu teatrın yaranması da, bu tədbirlərin keçirilməsi də onların təşəbbüsü olub. Hə, ki, onlar Məşədi Ələsgər adına Türkiyədə küçədə qoyublar. Və onlar bizə gələndə orada bir... Türkiyədə küçə də var onun. Var, bəli, küçə də var adına. Burada dedilər ki, onun heykəlini qoyaq, onun adına. Çünki o, demək, 160 dövr məktəbin qabağından, ta ki, inşaatçılar metrosundan biraz o tərəfə, o babamın torpaqları olub da. Dedilər ki, orada bir yerdə onun heykəlini qoyduraq. Və bu söhbətlər getdi və mən görüşəndə səfirimizlə, hürmətli səfirimizlə, o da dedi ki, bəli, bunu mütləq eləmək lazımdır. Onun, və sonra da qaldı eləmək. Hə, onun, o harada dəfn olunub? Hansı ki məktəb tikilib orada? Bəli, orada. Və sökübləri də o məkidi. Dağılıb, dağıdıblar da o məkidi. Öncə orada dəfn eləyiblər, sonra onun yerində məkid tikilmişdi ki? Özü məkid tikmişdi, evi də məkidi orada idi. O, o barışıqlər gələn günü dağıtdılar o məkidi də, o evi də. Deyirəm, nənəm bil ki, bizi elə əsir idi elə bildi. Yəni ki, hər şey əlimizdən aldılar, evləri söktülər deyir. Və bizi köçürdülər deyir. Və belə ona görə... Nənəniz o xarakteri ilə bağlı nə söylürdü? Xarakterci necə insanı idi ailədə?
Həmişə danışırdı bizə, biz uşaq idik da, o istəyirdi ki, həmişə biz babamız haqqında nəsə biləyik də. Bir qocavan gir, bir oğlu olub da, o da Yusif babam olub. Ondan sonra onun övladı, yəni olmayıb da, 39 yaşından gəlir, bir övladı olub. Məşədə Ələsgərin bir övladı olub. Hə. O bir övladdan belə deyil, nəsədir hə, artıq? Bir övladdan, Yusifdən olub mənim 5 dayım, 3 xala, anam bir də 2 xalamdır, elə bir. Va belə, 8 uşaq olublar. Ha, bir oğlan, 8 nəvə verir. Hə. Böyük də, böyük babamın da adını Ələsgər dayım daşıyırdı. Həmişə nənəm bizi yığardı, danışardı ki, bax, Yusif baba belə, Ələsgər baba belə olub. Bax, çörək yiyəndə belə olub, nə bilim, deyir ki, tökülə qonaq gəlmişdi, onlar şərab içirdilər axı. Demək, süfrə açılmışdı, 40 nəfər adam var idi, nərəm danışır. Deyir ki, orada şərab içirlər də, deyir, onlar gedən olsa, deyir ki, tez-tez onları belə yığın süfrəni, o qab-qaşığı atın, deyir, onlar şərab içirlər. Amma indi qonağın deyir ki, qonaq sənin qonağındır, yəni nə istəsə ona görə qarşılayasan. Bu da içkiyə çox pis baxardı, yəni ki, qətiyyə. O qabları hamısı nənəm deyir, götürüb atdırırdı. Çünki bu sözü nədən düşürdü? Hərdən bir qonağı qulanda atam gezə atıb çörəyizə deyəndə deyir ki, Məşid Ələsgərin ruhu incir ha sizdən, o içkini qəbul eləmirdi. Babanız söylədiyiniz kimi, məndə olan məlumata görə mülkədar olub. Yəni, imkanlı bir şəxs olub, varlı, karlı bir adam olub, zəngin bir adam olub və bir çox insanlar onun pulundan da istifadə ediblər. Amma buna baxmayaraq, o özü sırf nə qədər qazanırsa, deyir, onun bir çox faizini ancaq kasıblara yardım edir. O söz vermişdi özünə. Nənəm danışan, yəni, söhbət bir qoyun, bir inəyi kəsmək olmayıb. Yəni, bu insan həddindən artıq çox ev alıb. Uşaqlar oxutdurub, təhsil verib, bəli. Bəli, o belə şeylərlə çox məşğul. Hətta qızların təhsil almasında da o bir çox işlər görür. O istəyir ki, qızlar təhsilli olsun. Deyirdi ki, nənəm danışı ki, deyir ki, qoy bu uşaq təhsilli olsa, savad olsa, deyir, hər şey yaxşı olacaq, deyir. Bilik böyük şeydir. Ona görə də həmişə uşaqların oxumağına, mədrəsəyə getməyə, o vaxt mədrəsəyə daxada bilirsiniz. Yəni ki, çox şərait yaradırdı ki, uşaqlar oxusun. Amma çox təəssüf ki, o öz nəvə nəticəsini görmədi, çox təəssüf. Görmədi. O özü rəhmətə gedəndə oğlunun neçə yaşı var idi Yusifin? Çox balaca idi, 12 yaşı var idi. 12-13 yaşı var idi, bu belə. Yəni, Yusif babanızın da xatirələrində o yadına, belə deyək, o söylürdüm ki, mənim atam belə olub, yoxsa anca ananın danışıqlarına bilir. Yox, o da xatırlamırdı. O dedir, uşaq olub da, yeri xatırlamayıb. Mən, yəni, babamdan hiç soruşmamış, o barədə söhbətim olmayıb. Amma nənəmin danışıqı, biz nənəmlə çox yaxın idik da, o danışarı bizdə. Babam dəmir yolunda işləyirdi, naçalnik idi. Adı da, ona da elə zarafat, hamı xaloğlu deyirdi. Deyir, bu da elədir, oxuşayıb, deyir, adını daşıyana. İnanırsa, o vaxtı poizdən gedirdilər oxumağa da, uşaqlar rayondan zətdən. Babam onların bilet almağa qoymurdu. Deyirdi, gəlin oturun, bilet almıyorsun, olsun yemək şey tapmırsınız da oraya, o gedəndə ora, Bakıya gələndə. Hamısına kömək eləyərdi. Nə qədər mən adam tanıram da, belə vəzifəli şəxslərdir mənə əlaqəm olanda, deyirə ki, sənə babamın çörəyini yeyirik biz. Mən eşitdim ki, sizi yenidən Türkiyəyə dəvət edirlər. Məşədi ilə bağlı, Ələsgərlə bağlı. Yenə də hansısa bir tədbirlər keçiriləcək. Bəli, keçiriləcək tədbirlər. Biz orada iştirak eləməliyik. İndi dəvətləri gözləyirik ki, nə vaxt çatır. Mənə gəlir ki, bu dəvətlər ancaq oktyabr olar. Çünki, nə üçün deyirəm, bu vaxt hadisələr o vaxt olub axı. Siz belə analiz edirsiniz ki, hadisələr məhz oktyabr ayında olduğu üçün, yəqin ki, bunların tədbirləri də oktyabrda olacaq. Amma artıq sizə məlumat gəlib ki, bəli, siz dəvətlisiniz, məhz Nargin faciəsi ilə bağlı siz orada olmalısınız. Siz buradan gedəndə neçə nəfər gedirsiniz? Buradan, yəni bu nəhs ailədə, ailə şəkilində gedirsiniz, yoxsa tək-tək gedirsiniz? Yox, yəqin ki, bir neçə nəfər gedər, çox da olmaz. Fərq gedə bilərik. Ya dayım gedər, mən gedərəm, tutaq ki, bu belə də. Çünki, belə deyək də, bəzi insanlar da dünyadan köçüb. Çünki, bayaq soruşduqda, siz dediniz ki, artıq o dayım, hansı ki, Türk televiziyasına müsahibə verdi, o artıq rəhmətə gedib. Siz də müsahibə verdiniz, orada mən gördüm, jurnalistlər çoxluq təşkil edirdi. Hamı gəlmiş, bütün telelər gəlmişdi, TV-lər. Orada mən ən çox sözü dayıma dedim ki, o danışsın da.
o danışdı. Mən də çıxış elədim. Və biz o televiziya bax tamaşaya baxandan sonra çox kövrəlmişdi. Yəni heç belə necə Əmalə xanımı qucaqladım, o qədər ağladım deyə Əmalə xanım çox sağ olun ki, siz necə deyirəm bunu səhnələşdirdiniz. Yəni orada Məşədi Ələsgər tam Əmalə xanım son dövrünə təsadüf edirdi o tamaşa. Xəstə idi özü, çıxış eləyə bilmirdi. Amma görürsüz, deyim, öz son borcumu bu... yerinə yetirdim və mən özü deyir ki, mən o müharibədən sonra türklərin deyir Azərbaycana gəlməyi və buradan bayrağı sizin evdən asmağı mən deyir fəxarət duyuram buna və sizinlə deyir yaxın olmağı da fəxr edirəm. Əmalə xanımın bizlə tədbirlərdə çox şəkli var, amma tapmadım ki, sizə göndərim. Mən sizdən bir söz soruşum. Demək ki, Əmalə xanımın sağlığında bu tamaşaya qoyulur, səhnəyə qoyulur. Səhnəyə qoyulur. Türklər necə? Özləri Nargi faciəsi ilə bağlı nəysə bir tamaşa hazırlayıblar, yoxsa yox? Onlar bunu tərcümə elədilər türk dilinə və Ankara'da, Diyarbəkir'də, sonra Quşada, haradasa orada tədbirlərdə çox bir 5-6 yerdə Türkiyədə də bu tamaşaya qoyuldu. Orada baxıblar, yəni türk dilinə tərcümə olunub. Mən yadımda Əmalə xanım özü də getmişdi. Sonra ikinci dəfə onlar gedəndə Əmalə xanım gedəmədi, biraz xəstə idi. Amma bu teatr işçiləri o tamaşa gedirdi, orada göstərirdi, amma tərcümə ilə. Məşədi Ələsgərin nəvəsi olmaq, onun daha da deyilsə, nəticəsisiniz siz. Nəticəsi, nəticəsi olmaq böyük bir məsuliyyət tələb edir. Bəli. Çox böyük məsuliyyət daşıyır. Çünki indi biz nə qədər də jurnalist olsaq, biz nə qədər də efirə, mikrofona öyrəncəli olsaq, mən gördüm sizin qarşınızda çoxlu jurnalistlər var idi və gördüm onlarla danışırsa, istər-istəməz həyəcan gəlir adama. Həyəcan gəlir adama. İstər-istəməz həyəcan gəlir. Amma fəxr də eləyir adam. Fəxr duyduq biz babamızla ki, biz belə bir nəslin davamçılarıyıq. Mən Məşədi Ələsgər haqqında, yəni mən uşaq olmuşam da, ancaq o belə böyüklərdən eşitdiyim sözləri, bəlkə özünü görsəydim, lap, yəni görsəydim, lap. Şəkil elə bircə bu qalıb da sizdə, eləmi? Bizdə bir dənə bu qalıb bu şəkil. Bir də qurban zəhmət olmasa o şəkil təqdim olunsun, bircə bu şəkildir də sizdə məşədi. Bircə bu şəkil, özü bunun bir dənə lap yekə şəkili var, qıraqları ramka ilə, o mənim daimin evindədir. Mən Məşədi Ələsgərlə bağlı maraqlananda bir çox video görüntülər var idi, amma onlar Məşədi Ələsgərə aid olan görüntülər deyildi. Yoxsa necə? Hamısı ona aiddir. Ona aid idi. Onlar, demək, Türkiyədən gələn qonaqlar Nargilə getdilər. Orada mən sujetdə sizə göstərmişdim. Nargilə getdilər, oranı ziyarət elədilər. Ki, oranı ziyarət edib gələndə biz sonra orada... Səfirlikdə görüşdüyü onlarla, söhbətləşəndə dedilər ki, çox o Nargin adası bizi deyir, çoxdur yırpatdı, yəni olanı deyincən deyirəm, çoxdur biz pis oldu, yəni bildik ki, bizimkilər orada nə qədər əziyyət çəkiblər, yəni türk əsgərləri, zabitləri. Söylədiniz ki, Məşədi Ələsgərin nəvəsi olmaq, nəticəsi olmaq böyük bir məsuliyyət tələb edir. Eyni zamanda qoca nənəniz də onun haqqında danışırdı ki, o ailədə necə olub. Bax, biz indi artıq 21-ci əsrdə yaşayırıq, amma tarix təkrarlanır. Bayaq da söylədim. Vaxtı ilə Məşədi Ələsgərlər olub, sonra başqa bizim iqidlərimiz olub, bugün başqa iqidlərimiz var, şəhidlərimiz var. Allah onların hamısı gəli-gəli rəhmət eləsin. Bax, görün. Məşədi Ələsgər neçənci əsrdə yaşayır? Məşədi Ələsgər neçənci illərdə yaşayır? Məşədi Ələsgər nələr edir? 1863-ci ildə anadan olur, 1860-dan anadan olur. İllər keçir. İllər keçir. Nəsil-nəsli əvəz edir. Onun adı hallanır yenə də. Yenə də hallanır. Yəni, nə qədər Azərbaycan var, bax, belə iqidlərin adları hallanacaq. İkinci Qarabağ müharibəsi, vətən müharibəsində, birinci Qarabağ müharibəsində şəhid olan şəhidlərimiz də İllər keçəcək, əsrlər keçəcək, biz olmayacaq həyatda, amma onlar olacaq. Tarixi düşəcək. Bəli, onlar yaşayanda biz olmamışıq ki, düzdürmə? Düzdür. Gün gələcək, biz olmayacaq həyatda. Bax, bizim bu studiyanın olduğu yerdə başqa bir nəsil oturub, bəlkə sənin qızın oturub danışacaq, bəlkə mənim nəvəm oturub danışacaq. Nəticəmiz olacaq, amma onların da söhbəti, İqidlərdən, şəhidlərimizdən, qəhrəmanlarımızdan danışacaqlar. Yəni, nəsil-nəsli əvəz edir. Azərbaycan hər zaman qəhrəmanları ilə seçilib.
Azərbaycan hər zaman iqidləri ilə seçilib. Hər zaman deyiblər, torpaq iqid yetişdirir. Bax, bəli, illər öncə də 1800-cü ildə doğulan insan da elə olub. İndi mübarizlər yetişir, polatlar bəli, yetişir. Bəli, bəli, bəli. Davam edir, həyat davam edir. Bəli, həyat davam Yəqin ki, sizin üçün çox çətindir bu barədə danışma, amma eyni zamanda da qürurludur. Bax, bu şəkillər var bu kitabın üstündə. Bu şəkillər hardan əldə olunub? Bu şəkilləri bizim yazıcı var, Rəfail müəllim. O tapıb, qoyub hamısını. Burada Məşəd Ələsgərin şəkilləri. Orada var, orada. İçəridə var şəkillər. İçəridə. Tam o insana şəkillərinə baxanda dərhal bilinir ki, bu insan mülkədardır. Mülkədardır, vidindən görsən de onu. Hündür boy olub, şaqqalı belə kişi olur. Şahənə duruşu. Bəs bunlar kimdir? Baxın bir də onlara, mən onları... Aha, bir dəqiqə qoy. Əşədi. O vaxtı döndü ola. Ay, yəqin bu onların komandası. Komandası olub, onlar bir yedə işləyiblər. Danışdığınız. Hə, danışdığım, gördüm. Bəli, bəli, bəli. Zəhmət olmasa, tamaşaçılarımıza da təqdim edək. Hansı ki, türk əsgərlərini vəhşicəsinə öldürüblər. Bax, bu şəkillər onun bariz nümunəsidir. Bu isə əsirlərdir. Zəhmət olmasa təqdim edin. Bax, bunlar isə əsirlərdir. Hansılar ki, Məşədi Ələsgər xilas edib. Allah onu o dünyasını versin. Burada sübutlar da var. Çünki sənədlər, arxiv materiallardır. Bəli, arxiv materiallardır. Bunlar sübutlardır. O oradakı şəkillər var ha. Onların rəhmətə gəlir, onlar hamısı da uşaqları, yəni Azərbaycana gəlirlə əlaqə saxlayırlar ki, Məşədi Ələsgərin qəbrini ziyarət edək. Amma qəbri yoxdur. Yoxdur. Qəbri yoxdur. Amma qoyduğu işlər var. Gördüyü işlər var. Gördüyü işlər var, bəli. Bu xeyriyyəçilik, onun adına xeyriyyəçi deyirlər də hamı ki. İllər keçdi. İllər keçirsə, o yaddan çıxmır. Yaddan çıxmır. Bax, illər keçdi. Biz hansı bir yerə məclisə gedək, hiss edir, Məşədi Ələsgərin nəvələri nəticələridir. Yəni, öz cəmatımıza, dağlı cəmatımıza. Mən mətə qalam ki, onların yadında qalıb. Demək, heç vaxt heç kim yaddan çıxmır. Xarakter Dayım Ələsgər oxşuyurdu, Allah rəhmət eləsin. Hərdən deyirlər ki, mən də çox gedirəm, bax, bu uşaq evinə, qocalar evinə gedəm, tədbirlər keçirəm bayramlarda. Belə demirəm, mən də o qədər imkanı döyürəm, amma ki, mən də istəyirəm ki, onun yolunun bir ucu da olsa, bir az mən də belə bir yolu daşıyım. Mən sizə bir sual verim, səmimi cavab verim. Bax, söylüyorsunuz ki, mən gedirəm, mən də bilirəm ki, siz... Bir neçə nəfərlə birgə bir çox işlərə imza atmışsınız. Bir çox xanımları ətrafınıza toplamışsınız. Uşaq evlərinə, qocalar evinə. Ondan sonra qazilərimizlə görüşmüşsünüz, şəhid ailələrinə getmişsiniz. Bir tədbir siz iştirak eləmişdiniz. Bəli, bəli, tədbirdə mən də olmuşam. Amma onda mən Məşədi Ələsgərin nəvəsi nəticəsi olduğunu bilmirdim. Siz onun nəvə nəticəsisiniz. Mən yenə də deyirəm, ümumiyyətlə, tarixlə maraqlanan bir insanam. Maraqlananda mən orada sizin şəkilinizi gördüm, müsahibəninizi gördüm və dərhal tanım ki, bu Natavan xanımdır da bu. Ondan sonra mən sizinlə əlaqə saxladım ki, Natavan xanım, Məşədi Ələsgərlə sizin nə qohumluğunuz var? Siz dediniz ki, o mənim babamdır, ulu babamdır. Görürsünüz qismət. Sağ olun, Könül xanım, siz həmişə belə insanları üzə çıxartırsınız. Mən sizin görmüşəm, şəhidlərlə görüşlərinizdə olmuşam, qazilərlə görüşlərlə, siz çox iştirak eləmişsiniz. Sağ olun, Allah sizə kömək olsun bu işlərdə. Borcumuz da hər bir vətəndaşın üzərinə düşən bir öhdəlik var. Mən nəyə görə söhbəti ora gətirdim? Bax, bu tədbirləri təşkil edirsiniz, amma səmimi cavab verin. Siz bunu ona görə edirsiniz ki, siz Məşədi Ələsgərin nəvəsisiniz, yoxsa İçinizdən gələn bir hissiyyat ki, mən bunu etməliyəm. Bu, mənim öz içimdən gəlir. Kiməsə yardım etmək, harasa getmək. Bu, artıq genetikadır. Bax, o mənim içimdən gəlir. O, Məşədi Ələsgərə görə, bəlkə də onun qanından məndə varsa... Bəli, bəs genetika öz sözün deyir. Heç boş dayanmırdım mən. İnanın ki, neçə dənə biz tədbirlər keçirmişik uşaq evində, qocalar evində, o əqli az olan uşaqlarla orada...
gidip görüşmüşük. Her defa da gidip gelende doğrudan ama çok pis təsir edir. Yani uşaqların yani ki necə əli uşaqdır da onu adam ürəyə ağrıyır ki o istəyir nəsə yiyirsin, dağıdır, tökür, yiyə bilmir. Amma dövlətimiz sağ olsun, İlham Əliyev sağ olsun, Mehriban xanım, onlara çox böyük qayğı göstərilir indi. Bizə ehtiyaclar yoxdur. Çünki çox onlar qayğı ilə əhatə olunublar. Uşaqlar da, qocalar da. Yani ki mən indi gedirəm, əvvəl belə deyildi də, biraz çətinliyi var idi qabaq. Amma indi çox gözəl. Hər şeylə qayğı ilə əhatə olunublar. Məni nə ağrıda bilər? İnsan haqsızlıq məni çox ağrıda bilər. Bir insana qarşı haqsızlıq olur. Bəs sizi nə bezdirə bilər? Nə bezdirə bilər? Məni əhəldən elə çox şeylə bezdirir, amma görsün. Bezdirir, o mən dostluq edirəm, tutaq ki, bir adamla. Onun yalancılığı mənə bezdirə bilər. Ya mən o adamdan qaça bilərəm, mən yalanı sevmirəm. İnsanları tanımaq asandır, yoxsa çətindir? Yox, çətindir, Könül xanım. Çünki... Mən üçün çox çətindir. Bilmirəm, yəni ki, mən o bir şey var, dostluq edirəm, edirəm. Sonra görürəm ki, bu adam saxtaymış və mənim neçə illərim boşa gedirmiş. Qadınlar bəzənirlər, makiyaj edirlər. Bəzən o bəzi o çatışmayan misal üçün gizlədirik də biz onu, düzdürmü? Amma bəylər makiyaj eləmir axı. Düzdürmü? Düzdür. Bəylər eləmirlər, amma onlarınki içərisində olub da görsətmirlər özlərini. Çox gec görsədirlər. Yəni çoxmu şeyləri biz gizlədirik? Biz heç çox şey nəyisə altında. Yox, məncə makiyajın mı altında, o bəylərin gülüşünün mü altında, fərqli baxışlarının mı altında çox şey gizlədə bilirik yoxsa yox? Bəlkə də ola bilər ki, gizlədir, amma mən heç nəyi gizlədə bilmirəm Könül xanım. Mən bu özüm həmişə deyirəm ki, mən bir pis xasiyyətim var, mən heç nəyi gizlədə bilmirəm. Hər şey məndə üzdədir. Makiyajı sevirəm heç başqa, amma ki, o daxilimdə olan bir şey var, o nəyisə gizlədim kimlərsə, onu mən bacarmıram. Nəyi unutmaq asandır? Nəyi unutmaq asandır? Deyim ki, mən çox o pisliyi unuduram. Və istəyirəm ki, ümumiyyətlə beynimdən çıxartım o pisliyi. Saxlamayın yadında. Sizə elə gəlmirmi ki, pisliyi unutmaq lazım deyil, onu da beyində saxlamaq lazımdır. Lazım, amma mən saxladığıca onu çox fikirləşirəm. Yəni, içində götür-qoy edirəm, götür-qoy. Amma mən bəs yaxşılığı necə? Pisliyi uzaqlaşanda mənə gəlir ki, mən rahatlığa çıxıram. Bəs yaxşılığı necə? Yox, unutmuram heç vaxt. Mənə biraz yaxşılıq eləyəndə mən 10 qat istəyirəm, yaxşılıq eləyəm. Heç vaxt unutmaram. Yaxşı günün dostunu. Özünüz kimisə pislik eləmişsiniz? Deyəcəksiniz yox. Bilmirəm, bəlkə də eləmişəm, amma bilmirəm, deyə bilmərəm. Pislik mənim xislətimdə yoxdur, mənim kitabımda yoxdur pislik etmək. İnanırsınız ki, mənə kimi indi bu saat çağırsam, hətta qatı cinayətkarı belə, hansı ki, bu adam insan həyatına son qoyub. Deyəcək, mən pislik eləməyi sevmirəm. Yox, mən də sevmirəm, amma bəlkə də eləmişəm, bilmirəm. Yəni, onu demək istəyirəm ki, bəlkə eləmişəm. Sizcə, insanlar niyə pislik edirlər? Paxıllıqdan. Paxıllıq hamı da var. Məndə də var, sizdə də var. Pisliyi paxıllıqdan edirlər. Əgər insan varsa... Gözü götürməməzlikdən edirlər. Əgər insan varsa, onun paxıllığı da olur. Yaxşı günün ona pis təsir edir. Sən yaxşı onda yoxdursa, o sənə paxıllıq edir. Siz mənə paxıllıq edə bilərsiniz? Yox, Könül xanım, mən sizi çox sevirəm. Heç vaxt sizə paxıllıq eləmərəm. Mən sizə paxıllıq edə bilərəm. Sizin o gözəl gözləriniz var, mən sizə paxıllıq etmərəm. Mən birinci gün sizi görəndən həmişə demişəm ki, çox şirin xanımdır, gözəl xanımdır. Mən dəfələrim bura deyiblər, çəkilişə gələk, nəsə qismət bugün oldu da. Gəlib çıxa bilmədim, yaydı. Mən deyirəm ki, çıxanda tədbirdən Könül xanımı gətir, gəl bizə oturaq özümüz üçün də bağda. Deyir, yox, onun vaxtı yoxdur, çox çəkilişlərdə olur. Düzdür. Mən sizə təşəkkür edirəm. Düzdür, hələ verilişimizin, proqramımızın bitməyinə hələ biraz vaxtımız var, amma yenə də istərdim sizinlə biraz da söhbət edeyim. Çünki maraqlı insanlarla söhbət etmək insana zövq verir. Mən proqramımızın da əvvəlində dedim ki, qonağım maraqlı bir qadındır. Bunu mən dedim, bəs siz özünüz özünüzə necə bu fikri söylürsünüz ki, mən maraqlı qadınam. Maraqlı qadınam. Könül xanım, biz necədir? Hər dən adam özü haqqında oturur tək də, hər insan özün öz dünyası var da, mən belə gəlir. Bir də görürsən ki, öz dünyama qapılıram, çox özümlə danışıram ilə. Amma necə deyim sizə, bəlkə də yox.
Öz dünyanızda sizi nə ağladır? Öz dünyamda mən ağladan çox şeylər var. Məsələn? Ağladan çox şeylər var. Amma ki, mən onu efirdə demək istəmirəm. Təkidə isə deyərəm. Məsələn? Ağlayaram. Mən ağladan çox şeylər var. Haqsızlıqlar var, mən ağladır. O insanların var simasızlığı. Görürəm ki, üzümə gülür, arxadan başqadır. Belə şeylər var ki, onlar mən ağrıdır. Amma ki, mən büqarlı qadınam. Yəni, mən heç əhəmiyyət vermirəm. Çalışıram ki, belə şeylərə əhəmiyyət verməyim. Biri var tək qadın, tənha qadın. Biri var ki, işgüzar xanım. Biri var... Güclü qadın. Güclü qadın. Biri var zəif qadın. Biri var iradəli qadın. İradəsi möhkəmdir. Siz hansı qadınlar sırasındasınız? Mən... Tənha qadın. Hə, sonra... Zəif qadın. Mən güclü qadınam. Güclü qadın. Mən hər şeyi dəf edən qadınam. Güclüyəm. Özüm-özümdə bilirəm ki, mən güclüyəm. Zəif deyirəm. O vaxt mən zəifləyirəm ki, mən bir dəfə çox pis necə, yəni, vəziyyət üçün mənim atamı itirəndir. Mən onda elə bir qolum, qanadım, sındı. Mən bir an özümü yetim hiss elədim. Çox dəhşətli bir vəziyyətə düşdüm də. Könül xanım, heç bunu deyiləsi deyil. Onda elə bir ki, mən... Axtanızın neçə yaşı var idi? Rəhmətə gidəndə 80 yaşı var idi. Valideynlərin yaşı olur? Mən onu deyirəm, yaşı yoxdur, amma o qədər mən onunla dost edim, onunla fəxr edirdim, onu çox istəyirdim. Elə bildim ki, dağımdır, yuqarımdır da, hər şeyimdir də atam mənim. Siz bilirsiniz, o olmayanda mən hərdən laf uşaqlaşıram, oturam, ağlayıram, pis oluram. Duram, ayağa deyirəm, mən gücləyəm, mən artıq buna... Yəni, o vaxt mən o atadan nə gözləyirdim. Misal üçün, gedim, oturum, o mənə xatirələrini danışardı, söhbət edərdi. Bir saat gec gələrdim, deyərdi ki, axı, söz vermişsin, saat 3-də gələcəm. Ne, saat 4-də, baba, işləydim axı. Yəni ki, çox, onda mən... Atanız yuxunuza girir? Girir. Nə deyir sizə? Yuxuma girir, deyir ki, onun bir sözü vardı, baba qurban. Deyir ki, bizə hamdınlar, onun nəvələri o qədər onunla işləyirdilər. Mən nəvəm, atam rəhmətə gidəndə uşaq başına-başına vururdu. Güclə əlini tutdum, deyirəm ki, belə şey eləmə, neyinirsən? Axı, biz babanı, mən babam, atam bizə rəhmətə getdi. O gün mənim nəvəmin 4 ayı tamam olurdu. Biz də yığışmışdı qızlar. Papaya zəni vurdum ki, neyinirsən? Deyir ki, heç nə səni gözləyirəm. Çörək yemirəm. Gətirərsən, bir yerdə oturub yeyərik. Deyir, mən yaxşı baba. Sağollaşdım. Saat 4-də, 5-6 idi, 6 azan vaxtı idi. İnanırsınız, azan çalındı. Bir gün mama yığdı ki, atoğuz yıxıldı. Siz də təsəvvürün ki, mən nə vağla qaldım. Sevincli gündən birdən də dirəmək, o hər anın, hər dəqiqənin bir şey var. Necə hökmü var. Durdum ayağa, mən ev paltarında, inanın, bilmirəm, qaçıram, bilmirəm də hara qaçıram. İnanın, evdən çıxmışam, qaçıram, bilmirəm hara. Mən saxlayıblar ki, bir maşına qoyaq səni, bir şeyə. Bax, onda mən çox böyük stres keçirdim və başa düşdüm ki, artıq mənim atasız günlərim başlayır. Və mən atanın yaşı yoxdur. Ata adamın yanında olsun gərək. Könül xanım, bax belə. Onda mən ayağa durdum, dedim, mən güclü qadınam, mən sınmayacağım, bax belə. Ananız necə? Yaxşıdım, amma düz təzə əməliyyat oldu ürəyindən. Biz deyir, yaxşı ki, o var, yaxşı ki, anam var, yaxşı ki, bizim yanımızdadır. Mən anamı çox istəyirəm. Mamam da, bizim anan da, anan öz yeri başqa. Mən hər dəfə gedəndə qucaqlayıram, öpürəm, deyirəm, mama necəsən, mama belə. Yaxşıyam da, oturun, sakit olun, qorxuram. O əməliyyatdan çıxdı, böyük ürək əməliyyatı elədi. Hər dəfə biz ona yanına gedəndə mənim ürəyim əsir. Ay Allah, bir şey eşidməyim ondan. Bir yaxşı şey eşidim. Bax, belə könüm xanım. Niyə bəzi qadınlar özünə güclü deyə-deyə gücün altında öz göz yaşlarını gizlədirlər? Məsəl üçün siz. Hə, gizlədirlər. Biz nə üçün? Bəlkə onlar istəmirlər ki, onları istəməyən adamlar onun göz yaşlarını görsün. Bəlkə ona görə. Bəlkə. Siz düşünürsünüz ki, göz yaşları insanın zəifliyini göstərir? Yox. Mən elə gəlir göz yaşları insanın zəifliyini göstərir. İnsanın təmizliyini, dürüstlüyünü göstərir. Mən belə fikirləşirəm. İnsan əgər ağlaya bilirsə, demək o yaşayır. Demək onun bəli, hissi var. Hissi var. Bəli. Demək onun ürəyi var. Demək onun düşünən beyni var. Hər şeyi götür, qoy edən
nə bilim, beyni, düşüncəsi, dünyaya baxan gözləri var. Bəli. Mən belə düşünürəm. Düzdür, mən də belə düşünürəm. Sizinlə tam razıyam. Amma elə vaxt olur ki, düşmənin qabağında adam ağlamaq istəmir. Biz robot deyilik. Biz daş deyilik. Daş deyilik ki, düzdür. Düzdür. Söhbət düşməndən getmir. Bizim bir düşmənimiz var. Elmi. Bu da erməni. Amma mən inanın ki, o televizora baxırama. Deyilir. Onlar bilirsiniz, onlar düşmən deyil. Onlar, mən belə düşünürəm. Onlar, nə bilim, boş insanlardır. Könxan, mən hər dəfə televizora baxanda, axır vaxtlar o hadisələr oluyor, 44 gün mahar. İnanın ki, o şəhidləri görəndə mən özümə gələ bilmirdim. Mən bəlkə də gündə 2-3 dən sakitləşik dərman içirdim ki, mən baxım, televizor yandıran kimi, mən nasıl deyildi. Ağlayırdım, halım pis olurdu. Amma Şuşa da mən o qədər sevindim. Bəlkə ömrümdə o qədər sevinməmişdim ki, Şuşanı mən azad gördüm. Sən azadsan Şuşa. Bəli, tamamilə doğrudur. Onda artıq bizim gözyaşlarımız sevinç gözyaşlarıydı. Sevinç gözyaşlarıydı, bəli. Həqiqətən. Həlim, mən özüm də elə idim. Siz də elə idisən? Mən oynayırdım, küçədə oynayırdım, evdə oynayırdım, rəqs edirdim, hər yerdə. O deyirmiş ki, o bir mahnı var, nə oldu Paşinyan? İnanırsınız ki, Cənab Prezidentin çıxışı Şuşa sən azad. İndi də baxanda, baxmayaraq artıq 2 ildən də çox keçib, amma indi də baxanda mən onu sakit izləyə bilmirəm, sakit baxa bilmirəm. Mən də baxa bilmirəm. Ötəndə ki, hər dəfə mənim dualarımda var Prezidentimiz. Dua edirəm. Deyirəm, Allah ona can sağlığı versin ki, heç olmasa bizə bu Şuşanın azadlığını bizə göstərdi. Bəli. Şuşanın azadlığı. Sizi yormadım suallarımda? Yox, gönül xan, xoşdur. Hansı sualı məndən gözləyirdiniz? Mən sizdən hansı sualı gözləyirdim? Tam bir fikirləşim. Fikirləşim. Mən sizdən onu gözləyirdim ki, siz mənə deyirsiniz ki, Natıq xan, necə oldu siz bu işə, gücə hamısına vaxt çatdırdınız? Necə oldu? Hər şeyə vaxt çatdırdınız. Bax, onu deyirəm də. Necə oldu? Qabaq mənim iş rejimim çox çox çətin idi. Bilirsiniz, tədbirlər. Mən siz bilirsiniz, mən qeyd əvvəsində işləmişəm də. Bilirsiniz, gəlib burada çörək yeməyə bizim vaxtımız yox idi. İnanırsınız, buradan o tədbirə, bu tədbirə, o səfirlə görüş, bu səfirlə görüş. Onda studiya vardı bizdə, müstəqil məlumat mərkəzi. Mən orada işləyirdim də. Biz mikrofonu yaxınlaşdırmayınca qeyd əvvəsində çıxış eləmirdi. Gözləyir ki, biz yaxınlaşsa, başlayırdı o çıxışa. Yəni, o vaxtı mən özüm də indi fikirləşirəm. Mən necə çatdırmışam? Özünüz özünüzə sual verirsiniz. 3 kitab yazmışam Heydərəv haqqında. Heydər Əliyev haqqında 3 kitab yazmışam. 3 kitabım çıxdı. Özünə təqdim eləmişəm. Mən bizə göndərmişdim, baxmışsınız. Bəli ki, baxdım. Heydər Əliyev sürün carısıdır. Mənə sual verdi. Qızım, bu nə adlı qoymuşsan bu kitaba? Dedim ki, Cənab Prezident, Məhəmməd Peyğəmbərə sürün carısı olub. Siz də sürün carısısınız. Güldü, qucaqladı məni. Dedim, sağ olun. Bir də tədbiri idi, basa-basa idi belə. Mənə qoydular ki, Natıq xanım, git sual ver Heydərə. Mən yaxınlaşdım, doğrudan sualım hazır deyindi. Olur da bir jurnalist arası. Mən də belə baxdım, qeydər ki, mən sizi göndə bütün suallarıma cavab tapıram. Dedim, halal olsun sən. Sual tapmadım. Bunu dedim ona. O da mən, həyəcandan. Həyəcandan da. Dedim, sual verim. Mən axı yoxdur sualım, nə sual verim? Bütün gün bir yerdə, neysə, mən də belə elə ona dedim ki, mən sizi göndə bütün suallarıma cavab tapıram. Özünüz özünüzə sual verirsiniz. Məsəl üçün, bu gün özünüzə hansı sual verirsiniz? Hədər özünüzə sual verirəm ki, Nata, bunu nə üçün belə elədin tutaq da? Bu gün bu yerə getməliydim, niyə getmədin? Mən də belə öz-özümə bu sualları verirəm. Hələ mən Əkizlər Bürcüyəm, o gün toyu da deyirdi. Əkizlər Bürcü bir şey, İyon ayı. İyonun 9-u, hə. Biz Əkizlər idi, demək ona görə. Siz də Əkizlər. Biz bir-birimizi başa düşmüşük. Başa düşmüşük. Əkizlər çox çətin. Mən özümə bu şey deyirəm, bunu eləyəcəm. Bir də mənə içimdən kimsə nəsə deyir ki, yox, yox, bu lazımdır, bunu eləmə. Ay, bu paltarı giyincəm, yox, yox, bunu giymə, bunu. Bax, bu Əkizlər budur. Fikir uyğunluğu həmişə... Bəzən haçalanır. Haçalanır, hə. Amma siz yox, olmur belə? Məndə haçalanmır. Məndə elə dedim, nəysə dedim, eləyəcəm. Amma sadəcə olaraq, Əkizlər ikidir də, iki nəfər. Amma deyirlər, bu mən... Eyni simadayam, amma üzüm dönəndə başqa sim oluram.
ters oluram. Əkizlərə dəymə. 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 Bizə dəymir. Biz əkizlərə dəyilər isə, mən bir adamla incitəm. Adam yoxun, məsələn, bir şeydən də. Mən onu heç vaxt baxışlaya bilmirəm. Yəni, keçə bilmirəm. Baxışlamaq da yox, içimdəki mənə deyir ki, lazımdır. Natıba xanım, mənə sualınız var. Xoşbaxtsan. Əlbəttə. Gör, siz hiç düşünmədən cavab verdim. Mən bu sualım sizə budur. Çünki, çünki insan düzdü, tam xoşbəxt ola bilməz. Xoşbəxt anlar, dəqiqələr, saatlar olur. Sevinirəm ki, onlar məndə üstünlük təşkil edir. Şükür bir arzum var. O arzum da həyata keçsə, onda düşünürəm ki, məndə mən ümumiyyətlə xoşbəxt olacağam. Mən sizə təşəkkür edirəm. İnsanlar var ki, misal üçün, biz, mən özümü, ya sən, biz toplasaq xoşbəxt günlərimizi, anları ya, günlərdim, anları, qıcə da gələ bir 5 gün, 4 gün edirlər, düz anlardan daha sonra. Çünki mən bir an xoşbəxt ola bilərəm, bir an kədərim, mən o deyirəm. Bak, bugün bizə ayrılan o bir saatdə xoşbəxt özünüzü hiss edir. Bəli, çox. O xoşbəxtliyi sizə bəxş etdiyimə görə... Dünyanın xoşbəxtliyi mənəm dünyada. Bax, bu xoşbəxtliyi sizə bəxş etdiyimə görə mən xoşbəxtəm. Sağ olun, Könül xanım. Mən sizə təşəkkür edirəm. Sizin bizə xüsusi bir hədiyəniz var. Mən istərdim o hədiyəni bizə təqdim etsinlər. Sözünüzü bu hədiyəni gördüm. Belə o fərqli bir hədiyədir. Təşəkkür edirəm. Bu bir xalçadır, kiçik bir xalçadır, amma adi xalça deyil. Adi xalça. Mən bunu... Demək, bir nəfər var, o da mənə xalça zəng elədi, Könül xanım, siz üçün xanım, deyirəm, mənə lazım deyil. Deyir, yox, sizin üçün eləmişim. Bax, bu belə bir xalçadır. Nə bunu gözəl. Mən toxdur, Türkiyədən gətirmişdim. Aha. Referendum vaxtı. Aha. Bundan bir dənə qalmışdı. Bir də göstərin. Onu da sizə gətirdim. Ay, çox Könül sağ olun, xanım. Çox sağ olun, təşəkkürlər. Çox sağ olun. Sağ olun, var olun. Siz var olun. Bizim üçün çox dəyərli bir hədiyə oldu. Mən sizdən imza alacağım. İmza alacağım indi. Və şəkil çəkdirərik. Bir şəkildi çox sevirəm də. Aha. Gəlin burada sizdən bir avtoqraf alaq, imza götürək. Əyləşin, əyləşin. Bu bizim imza kitabımızdır. Bizim qonaqlar, artıq üçüncü imza kitabıdır. Dolub. Allah Allah, hə, bu da dolub. Eyb yoxdur, biz sizin üçün bir yer. Aa, burada yer var. Bax, belənci, bir dənə imzanızı, ürək sözlərinizi yazın və imzanızı qoyun. Canım Könül xanım, səni həmişə xoşbaxt görürüm. Təşəkkürlər. Aha, nə yazmışsınız burada? Canım. Canım Könül xanım, sizi hər an xoşbəxt görmək mənim arzumdur. Arzunuzdur. Çox sağ olun. Mən də sizə öz dərin təşəkkürümü bildirirəm və gəlin birgə bir şəkil çəkdirək. Çəkdirək, gəl. Şəkil çəkdirsin. Hər dəfə belə durub çəkdirək. Bəlkə bir dəfə belə çəkdirək. Hə? Qoy çəkək belə. Gəlin bura. Qoy o kamerayla bizi çəksinlər. Gəlin. Bu da bir xatirədir, bir şəkildir. Qoy qalsın. Ay Allah, nə qədər adam zəng eləyir. Mən söndürmüşəm. Aha, bir dəqiqə. Hə, çəkdik. Vəssalam. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, minnətdaram sizə. Çox xoş oldu sizinlə evdə olmaq. Mən də sizin görüşməyim çox xoş oldu. Təşəkkürlər. Minnətdaram sizə, təşəkkür edirəm. Verişiniz həmişə belə gözəl olsun. Minnətdaram, gedə bilərsiniz. Buyurun. Bunu götürmə olmaq.
televiziya tamaşaçıları, hər birinizə təşəkkür edirəm ki, bizi izləyirsiniz. Çox sağ olun. Qonağımızı yola saldıq. İkinci qonağımızı böyük məmnuniyyət gözləyirik. Artıq qulaqcıqla da mənə söylədilər ki, ikinci qonağımız gəlib. İkinci qonağımız bizim efirdə olub. Böyük məmnuniyyətlə onunla yenidən həmsöhbət olmaq üçün efirə dəvət etdim. Qonağım kimdir? Bir çox layihələr imza atan bir şəxsdir, ictimai xadimdir, xeyriyyəçidir, uzun sözün qısası Ramal Əliyevdir. İşləriniz necə? Sağ olun, təşəkkür edirik, çox yaxşı. Necə gəldiniz? Yaxşı gəldik, baxmayaraq ki... Havalar soyuqdur, amma studiyamız istidir. Bəli, tək ki qəlblər isti olsun, hər fəslin öz gözəlliyi var. Tək ki münasibətlər isti olsun. Münasibətlər isti olsun. Qəlb isti olandan sonra o münasibətlərə də təzahür edir və münasibətlərdə də özünü bir üzə verir. Bir də ki, Allahın yaratdığı bütün fəsillər gözəldir. Yəni, qarın da öz gözəlliyi var. Amma istəyərdim, qar çox yaxsın. Yaxsı və torpaqda qalsın, əriməsin. Hər şeyində müddəti var. O müddət olduqca daha maraqlı olur. Amma bu biraz çox yağdı qar. Hələ ki, yağacaq, hələ vaxtımız var. Hələ ki, qış çıxmayıb. Qarşıda qış ayları var hələ. Qar ağdır, ağ rəyindədir. Tək ki, həyatımızda hər şey bəyaz olsun, gözəl olsun, təmiz olsun. Düzdürmü? Təbii. Ətrafımızdakı insanların da qəlbi təmiz olsa, yaxşı olar. Qəlb elə bir yerdir ki, İnsanlar bir-birlərinin qəlblərini görə bilmirlər. Amma hər kəs də öz qəlbinin təmiz olduğunu iddia edir. Bunu bircə Allah bilir, kimin qəlbi təmizdir, kimin qəlbində nələr var. Amma insan çalışmalıdır ki, qəlbində olan pis hisslərini üstələsin. Bu, insanın özündən asılıdır. Əgər insan özünü həsədə, kinə, nifrətə, paxıllığa məğlub edərsə, nəticədə çox Yəni, eybəzər bir mənzərə alınacaq, çox pis bir mənzərə alınacaq. Ramal, hər zaman sual vermək istəyirəm və hər zamanda, belə deyim də, bu sualdan yan keçirik. Qəsdən yan keçmir, sadəcə olaraq söhbət başqa mövzuya keçir və bu sual yenə də qalır. Bir sual vermək istəyirdim. Ramal Əliyev, Ramal, bu adı sizə kim qoyub? Yəqin siz unutmuşsunuz, Könül xanım. Bilirəm, işləriniz çox olur, qonaqlarınız çox olur. Bir dəfə biz bu verilişdə adlarla bağlı mövzumuz var idi. Adlarla bağlı mövzu olur. Və orada mən öz adımın kimin qoyduğunu söylədim. Bizim xalq artistimiz... Əvvəlki, üzr istəyirəm, əvvəlki formatımızda bir dəfə mövzu qoymuşdur adla. Yəqin o proqramda şirək etmişsiniz. Bəli, bəli, Tağı müəllimdən bir ilişdə. Bəli, Tağı ilə bir ilişdə. Mən orada bunu söylədim, bir də söyləyəcəm, heç bir problem yoxdur. Mənim adım dəyərli sənətkarımız Canlı Karifey Zeynəb xanım Xanlarovanın oğlunun ismindən götürülüb. Onun oğlunun ismi Ramaldır və bu adı bibim o vaxt televizorda eşidib efirdən və mənim adımı bibim qoyub. Hər bir adım mənası olur. Sizin adınızın mənası nədir? Açığı deyim, əgər öz adımı dəyişmək imkanım olsaydı, o adımı dəyişərdim, adımın mənasından xoşum gəlmir. Çünki rəm atmaq, yəni qumdan fal açmaq sanki belə bir mənanı verir. Yəni ram etmək, rəm atmaq, yəni qumdan fal açan mənasını verir. Yəni, mənası çox da yaxşı deyil, amma adı da qoyulub. Dəyişsəydiniz, məsəl üçün, nə adı qoyardınız? Çoxlu adlar var, məsəl üçün. Abdullah qoyardım. Necə, Abdullah? Abdullah, adından xoşum gəlir. Axırda hı hərfi? Bəli, Abdullah. Və yaxud Əli qoyardım, Abdurrazzaq qoyardım, Osman qoyardım. Abdurrazzaq, Razzaq iki addır. Mən bilən, iki ad indi icazə verilmir. Bitişik əslində bir ad sayılır. Bir ad sayılır, amma iki adın birləşməsidir. Qədim Türk tarixinə baxsanız, Azərbaycanın qədim tarixinə nəzər salsanız, ələl xüsusda Osmanlı tarixinə nəzər salsanız, bu adlara çox rast gələrsiniz. Hətta tarixi filmlər gedir, Ərtoğrul,
Yox, o kinolarda bu adlar var. Əvvəllər belə açıq, biz laf qədimdən eşq edirik. Bizim nənələrimizin adları var. Gül bəlim, xanım, bəlim. Gül badam. Bəlim. Yəni iki sözün birləşmə. Mən bilən, məndə olan məlumata görə iki sözdən, sözün adın birləşməsi olan bir adı, İndi səhv etmirəmsə icazə vermir. Bir az çətinliyi var, amma qoyulur. Hə, bəlim. Ola bilər. Yəni, dəqiq bilmirəm deyə. Ona görə dəqiq fikir. Bu yaxınlarda deyirəm. Dostumuz iki adın birləşməsindən öz doğulan övladına ad verib, yəni. Demək qoyulur. Bəli, bitişik. Bitişik, ola bilər. Olmalıdır, mənim adım Könüldür. Mənim adım necə ad sayılır sizcə? Könül gözəl addır. Könül bir növ qəlb. Qəlbin sinonimi sayılır. Aha. Könül vermək. Adlar könlümdən gəlir. Adlar insanın həyatına öz təsirini göstərir. Təbii ki, müəyyən qədər tam insanın həyatına təsir göstərir desək, bu doğru olmaz. Müsəlman bir ailədə dünyaya göz açan övlada valideynin boynuna haqdır ki, ona yaxşı bir ad versin. Ad vermək şərtlərdən biridir. Çünki övladın adı gözəl olmalıdır. Yəni, dəyərlərimizə uyğun olmalıdır, mentalitetimizə uyğun olmalıdır, dini dəyərlərimizə uyğun olmalıdır. Amma təəssüflər olsun ki, həmişə gözəl adların daşıyıcısı həyatda gözəl şəxsiyyət, gözəl şəxs ola bilmir. Təəssüflər olsun, nə qədər Heydər adı daşıyan var ki, Heydər Əliyevin həyatını yaşamayıb. Nə qədər Məhəmməd adı daşıyan var ki, yaxşı işlər görmür, məsəl üçün, Oğru da, amma adına baxırsan, Peyğəmbər adıdır. Yaxud nə qədər Əli adında adamlar var ki, ələxüsusda Azərbaycanda bilirsiniz, Əli adı çoxdur. Adı Əlidir, amma etdiyi əməklər heç də Əlinin əməlləri ilə uyğun deyil. Və yaxud da dayı şairimiz, dayı yazıçımız var, dünya şöhrətli, Nizami Gəncəvi. Məyər hər Nizami adı olan adam həyatda Nizami Gəncəvi olurmu? Həyatda Nizami adında olan adam var, bir ömür yaşayıb, amma şərəfsiz kimi yaşayıb. Nə şair olub, nə yazıcı olub, nə də ki, xeyrxah bir adam kimi tanınıb. Adların önəmi var. Məsəl üçün, yadınıza gəlirsə, biz adlar mövzusunu danışanda sizinlə, orada qəribə adları siz qeyd etmişdiniz. Fevral, siyasi var, fevral traktor, nə bilim, kapitalizm cürbəcür adlar qoyulub övladlara, düzdürmü? Mən hətta sizdən sonra o qədər mənə adlar zəng eləyib dedilər, mən dəhşətə gəldim. Könül xanım, hətta mən orada bir misal çəkdim, yenidən o misalı vermək istəyirəm. Hər kəs öz övladını təhsilli, savadlı bir vəzifədə görmək istəyir, düzdürmü? Təsəvvür eləyin ki, traktor adını vermişsiniz övladınıza nə vaxtsa və övladınızı, oğlanları bilirsiniz də adətən bizim uşaq dövrümüzdə hər kəs deyirdi ki, oğlum prokuror olacaq, oğlum polis olacaq. Oğlanların meyl etdiyi peşələr bunlar idi adətən. Amma ada baxın, Mayor traktor, cənəb nazir traktor, yəni nə qədər uyğun gəlir, düzdürmü? Və yaxud traktor əmi, fevral baba, təbii ki, bu adları övladlara vermək olmaz. Hər qələm hansısa, adı verən var, dəftər qələm, adı verən var, kitab adı verən bilirsiniz, var. Bilirsiniz, hər hansısa bir rejimi o qədər gözlərində aliləşdiriblər, hər hansısa bir quruluşun təsirinə o qədər düşüblər ki, sosializmin, məsəl üçün, təsirinə düşüblər və övladlarına bu rejimin təsirindən gələn adları veriblər. Bu da doğru deyil, yəni. Bəli. Mənim adım Könüldür. Məli, gəl, mən öz adımı yaşayıram. Könül, ürək, qəlb. Çalışıram insanların ürəyinə yol açım. İstər efir vasitəsilə olsun, istər belə olsun, fərqi yoxdur. Yəni, könülləri alan könül. Könül, ürək, qəlb. Misal üçün, Yaqub heç kimdən yola getmir, ancaq mənlə yola gedir, bizim səs rejissorumuz. O artıq xarakter məsələsidir. Yaqub, biz bir yaxşı oğlan, yaxşı insan kimi tanıyırıq. İşini bilən, işini görən, hətta yatsa belə işi gedən bir adamdır. Yəni, mürgüləsə belə. Hə, Yaqub. Görürsün. Yəni, mən öz adımdan, misal üçün, elə düşünürəm ki, mənim adım mənim həyatıma öz təsirini göstərib. Yaşayışıma, həyat tərzimə, könüllərə yol tapıram, ürəklərə yol tapıram, ürək alıram, ürəkləri qırmıram. Mən belə başa düşürəm. Könül baxır kimdə necədir də. Bayaq mən çəkdiyim misala yenə qayıdırıq.
Yəni sizin adınız, bəli, sizin adınızdan üst-üstə düşür, sizin həyat tərzinizdən, sizin xasiyyətinizdən, sizin insanlarla davranışınızdan üst-üstə düşür. Amma bayaq çəkdiyim misallar da mövcuddur. Bəli. Böyük şəxsiyyətlərin adlarını qoyulmuş insanlar o adları doğrultmayıblar, heç ona yaxın düşə bilməyiblər. Bir məqama toxunmaq istərdim. Siz sosial şəbəkədən istifadə edirsiniz, özü aktivsiniz. Bəli. Yazılarım var orada, bəli. Məqalələrim var. Mən də istifadə edirəm. Açığı deyim ki, aktivəm, dəhşətli dərəcədə yox. Çünki mənim vaxtım buna imkan vermir. Amma bir şey məni narahat edir. Siz eyni zamanda ictimai xadimsiniz. Bir çox layihələr reallaşdırırsınız, layihələri. Son dövrdə sosial şəbəkə platformasında, məsəl üçün, müraciət edənlər, çıxış edənlər, çağırış edənlər misal üçün və yaxud kimlərəsə mesaj göndərənlər çoxalıb. Bildiyi, bilmədiyi, ağzına nə gəldiyi, danışır, nə istəyir, deyir. Mən elə gəl ki, bu heç də yaxşı bir hal deyil. Mən misal üçün götürürəm əlimə telefonu, nə isə baxmaq istəyirəm, görüm gündəmdə nə var, nə yox. Belə yaxşı bir görüntülər qarşıma çıxar zaman, baxıram, görürüm, bir nəfər çıxır kimsə kiməsə səs göndərir, söz deyir. Yəni, o mənim üçün maraqlı deyil. Bu mənim fikrimdir. O mənim üçün maraqlı deyil. Çağırışlar, söyüşlər. Yəni, açığı deyim, bu məni narahat edir bir vətəndaş olaraq. Mən artıq valideynəm, mən artıq özümü tanıyan bir insanam, amma evdəki uşaq da axı, o da o telefonu götürür axı. Niyə mənim övladım onların danışıqlarını eşitməlidir? Evdə, məktəbdə eşitmədiyi sözü orada eşidir. Niyə? Könül xanım, çox həssas bir mövzuya toxundunuz, çox qlobal bir problemə və qlobal bir dərdə toxundunuz, belə deyərdim. İnnovasiyalar dövrüdür, texnologiyalar dövrüdür, internet dövrüdür, sosial platforma, sosial şəbəkələr dövrüdür. Bunun müsbət tərəfləri olduğu kimi mənfi tərəfləri də var. Bir növ xeyir də var, şər də var. Xeyrə qapı açıldığı kimi kütləvi şəkildə şərə də təəssüflər olsun ki, qapı açılıb. Bəli. Bunun pis tərəfləri nədədir? Hər hansının əlində bir telefon, minimum bir telefon, bəzən iki telefon olan var. Artıq kütlənin qarşısına canlı yayımda çıxmaq hər kəs üçün açıq olub. Bəli. Təəssüflər olsun ki, TikTok platformasının verdiyi faydalar olduğu kimi, məsəl üçün, kimlərsə oradan ingilis dilində öyrənə bilir, kimsə başqa dillər öyrənə bilir və kimlərsə hər hansısa bir əldə edə bilmədiyi kitabları internet vasitəsində əldə edib oxuya bilir. Amma təəssüflər olsun, bu günləri hər hansı bir narkotik istifadəçi üçün də sosial platforma, sosial şəbəkə açıqdır. Və təəssüflər olsun, o da oradan öz çağırışlarını eləyir, o da oradan öz mənfi yaşayış həyatını, mənfi yaşayış obrazını nümayiş elətdirir və təəssüflər olsun ki, TikTok platformasında nəzər salanda, Könül xanım, görürsünüz, belə insanların 500, 1000, 1500 arası canlı izləyicisi olur. İndi bax, bu saat biz halda. Sizinlə, belə deyim, biz sizinlə TikTokda söhbət edək. İnanın mənə, canlıya qoşulan olmayıb. Olacaq, çox az. Maraqsız gələcək olaraq. Maraqsız gələcək. Bəlim. Deyəcəklər, bunlar danışırlar. Yəni, nə danışırlar, özləri üçün danışırlar. Onlar üçün maraqlı gəlmir. Amma indi biz sizinlə canlı açaq və bir-birimizi təhqir eləyək. Cəmat bizə baxacaq. Niyə? Bilirsiniz, kütlə üçün təəssüflər olsun ki, şov, biraz negativlər maraqlı olub. Təəssüflər olsun. Bu yaxınlarda TikTok platformasında təəssüflər olsun Azərbaycan xanımına yaraşmayan hərəkətlər edən bir xanım çıxıb, Azərbaycan himninin sözlərini dəyişib, artıq əski sözlər ifadə etdi. Və nə yaxşı ki, hüquq mühafizə orqanları, yəni insanların çox sayılı şikayətlərini nəzərə alıb, və bu məsələni ictimailəşdirən insanların fikirlərini hörmət edib, nəzərə alıb və dərhal həmin xanımı polis idarəsinə çağırdılar və xəbərdar etdilər. Yəni, belələrinə doğrudan da hüquq mühafizə orqanlarının məxsusi bir nəzarəti lazımdır və ən azından çağırılıb onlara xəbərdarlıq etmək lazımdır. Məsələni sırf mənim fikrimi bilmək istəyirsinizsə, necə olmalıdır? Mən deyərdim ki, hətta sosial şəbəkələrdə, söyüşlərə, təhqirlərə görə inzibati xəta yox, hətta
cinayet məcəlləsində maddələr daxil olunsun. Biz bunu Tağım müəllimdən də verilişlərdə bir neçə dəfə müzakirə etdiyimiz zaman buna fikir bildirmişik. Yoxsa hərə alıb əlində bir telefon, fake profillər bir qırağa qalsın. Profildə öz şəkili, öz adı, öz familiyası, yəni ağzına gələnin insan yazır. Ən dəhşətli düşündürücü məqam orasındadır ki, yəni axı sənin dostluğunda sənin qohumların var. Sənin qadın, xanım qohumların var, kiminsə bacısı, əmisi qızı, bibisi qızı və yaxud yetkinlik yaşına çatmış övladların var. Və sən bir yazıya söyüşlə şərh bildirəndə avtomatik olaraq da onlar da bunu görür və sənin artıq hansı ədəbə, hansı əxlaqa malik olduğunu onlar da görürlər. Bəli. Və utanmırsan mı? Yəni ayıb deyilmi? Yəni sən söyüş ümumiyyətlə bir insanın ki, leksiyonunda söyüş var. Yəni bu insanın artıq daxili dünyasından, düşüncəsindən, ədəb, əxlaq qaydalarından nə dərəcədə riayət etməsindən xəbər verir. Yəni, ümumiyyətlə insan insanı təhqir etməməlidir. O, istər ateist olsun, istər deist olsun, istər müsəlman olsun, insanın bir-birindən dində fikir ayrılığı ola bilər, inancıda fikir ayrılığı ola bilər. Amma insanın birinci bir-birlərinə hörməti insan olduğuna görə olmalıdır. Təəssüflər olsun ki, sosial şəbəkələr bugünkü gündə həqiqətən də müsbət tərəflərin bəzilərini sadaladıq, mənfi tərəfləri daha çoxdur. Hətta çox təəssüflər olsun ki, TikTok platformasında mən bir-iki şey var, onlarla maraqlanıram, yəni müəyyən şeylərdən faydalanıram. Təəssüflər olsun ki, canlıya girmək mümkündür, Ölkənil xanım. Açdım, gördüm ki, fal idi. Fal açan canlı yayımda oturub fal açır. Bir azərbaycanlı falçı kartının nömrəsini paylaşıb və cəmaatdan müəyyən qədər məbləğ tələb edir. Mən sizin üçün fal açıram. Təəssüflər olsun ki, buna aldanan minlərlə insanlar var. Halbuki o fal açanın özünü araşdırsan, bəlkə işıq pulu gəlib onu ödəyə bilmir. Bəlkə əmsi oğlu, dayısı oğlu, qonşusu maddi sıxıntıdan əziyyət çəkir. Sən belə ruzi verənsən, kimlərinsə işini yola qoya bilən adamsansa, ekstra bir gücə sahib özü hesab edirsənsə, bəs niyə ətrafın, niyə qohum-əqraban, niyə qohum-qonşun o gündədir? Amma təəssüflər olsun, adamlarımız allanır. Bir də Könül xanım, sizi düşündürmürmü? Mən hələ onun cavabını tapa bilməmişəm. İstəyirəm, mən sizə bir sual verim. Formatda biraz, necə deyirlər, formatın kənarına çıxım. TikTok platformasında olan keçirilən oyunlar, təsəvvür eləyin, iki nəfər, tanınmayan sima, intellektual səviyyəsi sıfırdan aşağı mənfi olan şəxslər oyun keçirdir və bu oyunda nə adı bilinən, nə familiyası bilinən, nə cibinə bir başqa maddi xeyir gələn, nə vəzifə şöhrət qazana bilməyən adamlar və onlara öz kartından olan pulları hədiyə kimi göndərirlər. Bu adamların marağı nədir görəsən, Könül xanım? Mən hələ cavabını tapa bilməmişəm. Bəlkə siz biləsiniz. Açığı deyim. Bir çox, mən ümumiyyətlə sosial şəbəkələri bir daha deyirəm ki, o qədər də sıx istifadə eləmirəm. Amma girirəm, baxıram, bəzən özümə lazım olan materialları götürürəm. Yəni, gündəmdə nə var, nə yox. Amma o ki, kimsə ağzına, bayaq siz xanımın söylədiniz, o xanımı açıq deyim, o da onun o boş-boş çıxışları, mənim də sinirmə təsir eləmişdi. Mən də öz etirazımı bildirmişdim ki, yəni belə şey etmək olmaz. Amma indi mən sizə bir söz deyim. Bu sosial şəbəkələrlə bağlı düz bizim proqramın söhbəti deyildi. Amma indi ki, söz-sözü çəkdi. Mən istəyirəm sizə söyləyim ki, sosial şəbəkələrdən sıx istifadə edən bizim məşhurlar da var. Amma baxır, nədən istifadə edirlər, necə danışırlar, nə deyirlər, hansı fikri çatdırırlar. Yəni, onların çıxışları ilə bu tanınmayan simaları qeyd etdim bəli, mən. Bəli, söyləyirəm. Tanınan simalar var, tanınmayan bəli. Simalar var. Elə tanınmayan simalar var ki, onlar özlərini istəyirlər tanınmışlara oxşatsınlar. Amma tanınan sima da bilir kimdir deyə, o bilir nə demək lazımdır. Onlara özdürmə. Pul atanlar ki var, hədiyə. Bəli. Onların qazancı nədir? Mən indi, üzr istəyirəm, mən istərdim, indi hal-hazırda bizi izləyir Mədinə xanım. Mən o xanımı çox sevirəm. Gəlin, biz onu canlı efirə qoşaq, hal-hazırda da bizi izləyir. Mənə də yazıb ki, sizi izləyirəm. Mən istəyirəm onun fikrini öyrənim ki, sosial şəbəkədə ağzına nə gəldi danışan insanlara onun münasibəti buyursun. Necədir? Mən onu çox mədəni, kübar bir xanım kimi tanıyıram. Alo.
Alo. Salam Mədinə xanım, necəsiz? Salam, salam Gönül xanım. Bayramlarınız da mübarək olsun. Çox sağ olun, sizinlə bahəm, qonaqlarınızla bahəm. Çox sağ olun, əzim. Komandanız ilə bahəm. Çox sağ olun, sağ olun əzizim, yaxşıyam. Mən sizə təşəkkür edirəm ki, bizi izləyirsiniz. Sizin SMS-ləriniz də gəldi, mənə çatdı. Mədinə xanım bizim əzizimizdir də, bildiniz də hansı Mədinə xanım? Salamlayırıq, bəli, bəli, bilirəm. Mədinə xanım bir çox gənclərə dəstək olub. Bir verilişdə də olmuşuq Mədinə xanımla, bilirəm. Hə, lap gözəl. Çox gözəl müğənnidir, özü peşəkarcasına. Çox gözəl mahnıları var, istər öz ifasında, istər başqa millətin mahnıları olsun, onları çox yüksək səviyyədə təqdim edir. Mədəniyyəti ilə də hər zaman seçilib, tərbiyəsi ilə də hər zaman seçilib, zövqü ilə də hər zaman seçilib. İndi Mədinə xanım, mən sizə belə bir sual vermək istərdim. Siz sosial şəbəkədən tez-tez istifadə edirsiniz. Mən sizin çıxışlarınızı da izləmişəm. Amma çox təəssüflər olsun ki, sosial şəbəkədən istifadə edib kimlərsə kimlərəsə bir mesaj göndərirlər. Söyüş söyürlər, təhqir edirlər. Ah, bu sosial şəbəkəyə tək biz girmiş, baxmırıq. Bura uşaqlar da baxır. Nəyə görə bizim az yaşlı dostlarımız, uşaqlarımız, balalarımız, bax, o söyüşləri eşitməlidir. Nəyə görə? Bir ziyalı olaraq, olmazmı ki, gəlin biz hamımız əl-ələ verib, bunları belə deyək ki, ortada yığışdıraq da, yəni olmasınlar, etirazımızı bildirək, qoy olmasınlar bunlar. Çox gözəl bir mövzudur və mən düşünürəm ki, hər bir insana, yəni ən azından ailəsinə hörmət edən, xalqına dəyər verən, hər bir istər xanım, istər bəy, onu çox narahat edən bir məqamdır. Amma biz nə qədər desək də buna lazımı olan qurumlar bizim dövlət tərəfindən buna nəzarət qoyulmazsa bu alınmayacaq. Bəli. Niyə görə? Çünki o yazanlar zaten bilinir ki, psixoloji yerində olmayanlar, həyatda öz yerini tapmayanlar, belə deyimdə işsiz, gücsüz olan, valla sizi, bizi, sizin qonaqlarınızı soruşsaq, bəlkə heç biz vaxt tapmırıq ki, bizim özümüzə yazılan yorumları oxuyaq. Niyə görə? Çünki biz işimizdə, gücümüzdə, şükürlər olsun. Amma insan var ki, onun nə işi var? Ailəsi var, nə həyatda, estağfurullah, Allah ağır gedməsin, bir nə işin quyruğundan yapışıb, bir nə iləsə Azərbaycanın bir gətirəsi bir məqamlar bilinmir. Ona görə o, üzr istəyirəm bütün izləyicilərdən və sizlərdən, o öz zəhərini, belə deməliyəm də mən bunu, öz zəhərini, bu da bir paxıllıq, bu da bir... Özü nail olmadığı digərlərində, misal üçün, adi mən bəzən olub ki, maşın sürəndə bir sözümü qoyub digərinə qoyuram, gedirəm, üzürlü sayın. Astanovkada və yaxud svetaforda dayananda görürsən, bir bəy keçir, təpik vurur maşına. Heç nə etmirsən, sadəcə təpik vurur. Ona xoş deyil ki, bu xanım niyə görə maşın sürür, amma mən piyada gedirəm. Yəni, təəssüflər olsun ki, psixoloji durumu... Yerində olmayanlar çoxudur. Sizə elə gəlmirmi ki, o şəxslər, misal üçün, Mədinə Məlik kimi məşhur olmaq istəyirlər. Amma Mədinə Məlik mədəniyyəti ilə məşhur olub, sənəti ilə məşhur olub, gördüyü işlərlə məşhur olub, amma o nə ilə məşhur olmaq istəyir? Söyüşlərlə? O da, bilirsiniz, o da yəqin ki, nə vaxtsa bir şikayətçinin əlinə düşəcək. Və o da bu cür məşhur olmaq istəyir, yəni ki, bunu bizim polis nümayəndələrimiz, bizim lazım olan hüquq orqanlarımız onu cərməliyəndə, onu o qədər üzr videoları var, özünüz yəqin hissedirsiniz. Son zamanlar çox artıb, bunu sizin qonaqlar da bilir, istər xanım tərəfindən üzr videoları olur, istər bəylər tərəfindən görün, insan nə qədər öz danışdığı sözə, yəni bu ağzını açarkən nə qədər riayət etmir ki, sonradan durub öz dediklərinə üzr istəyir. Bu, bilirsiniz, bu faciədir. Bəli, bəli, tam doğru. Gönül xanım, mən danışa bilirəm Mədinə xanımla? Mən düşünürəm ki, belə bir bədbəxt insanlara vaxt ayırmaq özü bir heyifdir. Amma mən çox istərdim, moderator deyilən bir məqam var. Bütün məşhurlarda onlar var çoxunda.
Mən istərdim ki, ümumi Azərbaycanda Instagramı bir, nə bilim, bir nəzarət olsun və orada söhüş, bir dəfə söhüş yazana güclü bir cərimə ayrılsın. Onu demək istəyirik. Bir dəfə cərimə olunsa, söymək istəyən də söyməyəcək. Təşəkkür edirəm, Mədinə xanım. Təşəkkür edirəm, minnətdaram sizə. Həmişəki kimi öz fikrinizi çox gözəl çatdırdınız. Təşəkkürlər, bizə baxmaqda davam edin. Dünya Televiziyası hər gün maraqlı proqramlarla. Can, mənim doğma kanalım da mütləq gələcəm bu yaxında. İnşallah, inşallah. Öpürəm sizləri. Mən də sizi öpürəm, təşəkkür edirəm. Mədinə xanım, bütün bayramları. Çox sağ olun, əzizim. Telefon xəttində Mədinə xanım Məlik idi. Tanımış həm müğənni, həm prodüser, həm bir çox işləri imza atmış bir şəxsdir. Mənim ona böyük hörmətim var. Gözəl bir xanımdır, öz yerini bilən bir xanımdır və dediyi sözə də cavab daşıyan bir xanımdır. Təşəkkürlər. Bizi izləyir, təşəkkür edirəm. Çox sağ olun. Və istərdim söhbətimizi davam etdirək. Düzdür, biz bir çox məqamlara toxunduq. Bəli. Amma qlobal problemdən danışdıq. Bəli, bəli. Faydalı danışdıq düşünürəm. Bəli. Siz Lənkəranda doğulmusunuz, düzdürmü? Aha. Lənkəranda neçə il yaşadınız? 11-ci sinifə qədər Aşağı Nüvədə qəsəbəsində Lənkəranda. Aşağı Nüvədə. Bəli, doğulub boya başa çatdıq. Məktəbi, orta məktəbi bitirdikdən sonra ali məktəbə daxil olduq. Ali məktəbdən sonra magistratura təhsilini aldıq. Sonra müəyyən iş fəaliyyətləri ilə bağlı Rusiyanın Surqut şəhərinə köçdük. Orada iş fəaliyyətləri göstərdik. Həm ticari, biznes, həm diaspora fəaliyyəti bilirsiniz. Sonradan geriyə dönüb ölkəyə qayıdıb bildiyiniz işlərlə məşğul olduq. Yəni yenə də başqa bir işlə, yəni onları sadalamaq istəmirəm. Sonra qeyri-hökumət təşkilatlarında fəaliyyətlərimizi davam etdirdik və məqalələrimizi yazdıq müxtəlif kütləvi informasiya vasitələrində məqalələrimiz dərc olundu. Və hal-hazırda da məqalələr yazmaq, pozmaqla məşğul olur. Ramal, siz bax sadaladınız, bir çox işlərlə işlər görmüsünüz, ölkələrdə olmuşsunuz. Nə sizi yorub? Ümumiyyətlə, düşünürəm ki, istənilən insana sual versə sizi nə yorub, bu nə yormağın əvvəli gəlir, kimlər yoruba qayıdır, yəni insanlara qayıdır. İnsanı yoran insanlar olur. Yəni neqativ insanlar, yalancı insanlar, xəyanətkar insanlar, yaxşı gündə üzünə gülüb, sən bizim fəxrimizsən deyib, ayağın büdürəyən kimi dərhal o qorxulu filmlərdə vampir qan görən kimi dişləri sanki çıxır, yəni üzüvə gülən gülər üz, üzdə üzərini mələk kimi aparan insanların sonradan şeytan kimi hərəkətlər etməsi. Bax, insanları yoran bunlardır. Amma bu insanı yormaqla yanaşı əlavə bir motivasiya verir, əlavə bir enerji verir, həmin insanlar əlavə bir güc mənbəyi olur və həyatda məqsədivə çatmaq üçün sənə yenidən bir update verirlər, səni yenidən öz götürdüyün istiqamətdə ciddi addımlarla addımlamağa bir təkan verirlər, özləri bilmədən. Təbii ki, özləri bilsələr ki, əgər onların etdikləri xəyanətlər, pisliklər səni update verib, səni yenidən həyata köklüyür, inanın, onlar paxıllığından öz pisliklərini də belə sənə etməzlər ki, onların etdikləri pislik sənə motivasiya verir. Aydındır. Rayonda nə vaxt olmuş Saxırıncı? Mən işimlə bağlı hər ay rayonda oluram. 2 gün, 3 gün mü belə oluram yəni. Müxtəlif rayonlarda oluram, amma öz rayonumda daha tez-tez oluram. Yəni, deyilsə, kəndinizdə olursunuz. Bəli, təbii. Kim var orada? Atam, anam hal-hazırda qəsəbədə yaşayırlar, yəni. Aşağı növdə qəsəbəsində. Kimlə yaşayırlar orada? Kimlə? Özləri bir-biri ilə. Hə, 2 nəfər yaşayırlar. Bəli. Yəni, biz Bakıda yaşayırız. Heç kim mani olmur olaraq. Heç kəs mani olmur. Bəli. Heç kim mani olmur. Bəli. Ananız nəyə xoşlayır? Nə mənada nəyə xoşlayır? Ümumiyyətlə. No, anam sakit təbiətli bir adamdır, sakitçiliyi sevən adamdır. Elə ona görə tək yaşayır da. Qonaqpərvər adamdır. Yox, tək yaşayır deyə də başqa variant yoxdur. Yəni, 2 övladları var, qızları ailə qurub köçüb Bakıda, onlar da Bakıda yaşayırlar, mən də Bakıda yaşayıram. Gəlib Bakıda yaşaya bilərlər də onlar. İstəmirlər, çünki bağça var, öz fikirlərini təbiətlə saxlayırlar, çünki onlar da uzun müddət Rusiyada yaşayıblar. 5 ildir ki, onlar Azərbaycanda yaşayırlar. Necə deyərlər, uzun illər o görmədiyi təbiətin türklər demiş, tadını çıxartmaq istəyirlər yəni. Aha.
Səbəb budur. Həyətinizdə dediniz bağ, bağat, bağça. Həyətinizdə hansı ağaclar var? Könül xanım, həyətimizdə türklər demişkən sakın ləvəngisin gözümüzün qabağına gətirməyin. Toyuqlar var, qazlar var, ördəklər var. Aha, görməmişik. Yox. Nə bizi axarırlar, nə də oradan sovqat gəlir. İnşallah nə vaxt gəlmək istəyirsiniz, qapı həmişə açıqdır üzümüzə. Siz bilirsiniz onu. Gələ bilərsiniz. Ağaclar var, meyvə ağacları var. Yəni almadır, gilasdır, əncirdir, fexuadır bizim tərəf subtropik meyvələrimiz, mandarindir. Yəni var. Mən şam ağaclarını daha çox xoş deyirəm. Ələl xüsusda onların üzərinə qar yağanda daha gözəl olurlar. Hə. Həyətimizin qabağı şam ağaclarıdır. Mən əbəs yeri bu sualı vermədim. Bəzən olur ki, insan rahatlaşmaq üçün heç nə yox. Bağçada ağacları sulayırsan, onların gözəlliyinə baxırsan, o həyətin gözəlliyinə baxırsan, o meyvələri görsən, insanın bütün ruhu dincəlir. O yorğunluğu çıxır canına. Açığı sizə deyim, yəni durub burada efir qarşısında desəm, bağ sulamaq, nə bilim, həyət şumlamaq, mən onları eləyən adam deyiləm. Yəni, kənd adamı olsam da, kənddə doğulub boya başa çatsam da, yəni o şeylərlə o, bizim el arası sözümüz var, aram yoxdur. Aha. Amma həmişə, mən Lənkəranın gözəl güşəslərindən biri olan, Lənkəran özü bilirsiniz, ölkəmizin hər yeri gözəldir. Ələl xüsusda Qarabağımız, Lənkəran da gözəl güşələrimizdəndir. Xambulan çayı hər dəfə ziyarət edirəm. Yəni, Xambulan gölü özünə məxsus əsrarəngiz bir gözəlliyi var. Onun qırağında oturub gölə baxa-baxa hər dəfə bir çay içirəm, yəni onun ayrıca bir zövqü var. Ananızla görüşə tələsirsiniz, tez-tez? Analarla görüşə bütün övladlar tələsməlidirlər. Tələsməlidirlər. Amma təbii ki, hər halda siz bizi tanıyırsınız da, biz də tələsənlərdən olarıq. Aha. Sadəcə olaraq insanlar, mən başqa verilişlərdə də vurğulamışam, o adamlar ki var, nə bilim, anasını tez-tez qucaqlayır, tez-tez öpür, mən xarakterizə o insan deyiləm. Yəni, onu eləməyi biraz sanki bacarmıram, sanki biraz istəsəm də məndə alınmaz, belə. Sizə amma, elə gəlmirmi ki, siz də qocalanda sizi də əzizləyən olmayacaq? Hə, mənim övladlarım məndən belədir, yəni. 4 övladım var. Onlar da mən zarafatlaşıram, zarafatlaşırıq, müxtəlif zarafatlarımız var. Amma nəsə aramızda o mənlə anamda olan o məsafə mi deyim, pərdə mi deyim, övladlarımızın arasında da var müəyyən qədər. O da xarakterə bağlanan bir şeydir, yəni. Xarakterdən asılı olan şeydir. Bəs atanızla münasibətiniz nədir? Eyni ilə belədir, yəni. Hər ay görürəm, hər ay evimizə gedirik, evimizdə oluruq, hər şey yaxşıdır. Və ananız demir, ay bala, mən sənin ananam, bir arada gəl. Onu demir, bilirsiniz niyə demir? Hı. Xarakterci anam da elədir ona görə. Onu mənə irad bildirmir. Deyir ki, sən o mənə oxşayıb o xasiyyətdə. Ona məsələn, hədiyə tez-tez alırsın. Hə, bu məsələ də var da, mən tez-tez hədiyə alan adam da deyiləm, Könül xanım. Day, nə oldu, ay qardaş? Artı anamı qucaqlamıram, anama hədiyə almıram, bağı, belə deyim, ağacları sulamıram, yaxşı, heç eləmirəm. Bə, ana, başa düşməyəm, ana, ata nə istəyir? Mən deyim bir də. Gəl, evə gedirəm, işimlə əlaqədər. İşimlə əlaqədir. Könül xanım, yox. Anamı, məsəl üçün, başqa yerlərə gəzməyə aparıram. Bu öz yerində. Məsəl üçün, onun xoşladığı bir yemək var. Biz həmişə ailəlikcə yığılıb gedirik, yəni, o yemək yeməyə. Qardaş, yeməklə işlər bitmir. İş bitmir. Amma mən anam üçün bir şeyi açıq qoymuşam da. Aha. Bir məsəl var. Deyir, kaşyoğumun ağzı anam üçün həmişə açıqdır. O mənə demədən, ki, yox, o mənə demədən. O pasmanənin o ağız, necə deyim, açıq olması, qapağının açıq olması. O ana üçün önəmli olmur. Ya, ana üçün başqa şey önəmli olur. İndi bir şey deyim də, desəm axı yalan. Yaşlı qadın da o durub gedib deməyəcək ki, bala ged mənə nə bilim belə qızıllar, brilliantlar. Yəni elə xoşlayan adam da deyil o şeyləri. Xəzərdən olan geyimlər gətirin. Elə deməyəcək ki, o başqa şey istəyəcək. Mən sizinlə razıyam. Bəzən yox. Ümumiyyətlə insanlar diqqət istəyir. Ələl xüsusda qadın xeylaqları. İnsanlar onlara qarşı kişilərin övlad kimi, qardaş kimi, həyat yoldaşı kimi daha həssas davranmalarını istəyir. Daha çox qeydlərinə qalmasını istəyir. Amma yenə deyirəm, mən o şeylərdə mükəmməl adam deyiləm. Mən özümü tərifləsəm, bu sadəcə olaraq efir qarşısında məni tanımayanları yəni, aldatmış olar. Mən publikaya onu durub yalan deyə bilmərəm. Mən demirəm ki, özünüzü tərifləyim. Mən sadəcə olaraq deyirəm ki, ananızı biraz diqqət göstərim, başqa cürə. Bəli, mənim o, başqa cürə. Mən naqis yerlərimdəndir, belədir yəni. Ananız oturub dərdləşirsiniz? Bəli, müəyyən qədər çərçivəsində.
ki, hansı bir sirrini anana söyləmsən? Heç kimi yox bir dənə ona. Sirrimi anama belə, açıq sizə deyim, ümumiyyətlə mən çalışıram ki, o deməli olduğum sirri heç kəsə deməyim. Özümlə danışım. Çünki ola bilər bəzən bir sirr... Həyat yoldaşım bununla necə yaşır, ay başıma? Yo, deyim də sizə, yəni o bilirsiniz, Könül xanım, insanlarla hərəsinə görə öz münasibəti var da. Yəni biz Azərbaycanlı kişisiyik, biz Qafqazlı kişiyik. Təbii ki, bu bizə təkəbbür gətirməməlidir. Mən deyirəm, zarafatın da yeri var, gəzməyin də yeri var. Həyat yoldaşım deyir də, hər həftədə biz harası gəzməyə çıxırıq. Yenə deyirəm, evimizin içində hər gün zarafatlar olur. Ramal. Yəni, bu öz yerində. Amma qaldı ki, mən durum deyim ki, mən çox diqqətçil adamam, mən hədiyə almağı Ramal, sevirəm. Ramal, qulaq as mənə. Mən o adam deyiləm artıq, yəni. Artıq əsəbləşirəm mən. Ramal, bir dəqiqə dayan. Qafqazlıyıq, nə bilim kimiyik, Cəllabatlıyıq, Lənkəranlıyıq, Cənublıyıq. Nə bilim, qardaş, mənim oğlum, böyülərdir baxışınız, mənim oğlum mənə durub, ana necəsən, mən boynumu qucaqlamasa, mənim ürəyim partlayar. Valla, yenə deyirəm də, yəni, o yaxşı hər şeydir. Hər gün səhər-səhər duranda onlar hamısı mənə, hamısı dedi ki, ikisi gəlməlidir, sabahın xeyir deməlidir, məni öpməlidirlər, gecə yatanda da gecən xeyirə qalsın, mütləq. Çünki bilirsiniz, ana başqadır, ana başqa. Deyirsiniz, ha, anam xarakter gibi. Mən sizə bir söz deyim, ana artıq o qədər görüb sizdə o xasiyyəti ki, deyir, eyb yoxdur, mən də razılaşdım. Ananızın adı nədir? Dilara'dır anamın adı. Dilara xanımı yığa bilərik biz. Telefonu. Yığa bilərik. Hə, gəl, mənim telefonla yoxsunuz öz telefonu. Siz yığın, amma nömrəni gələn mən deyim. Hə, buyurun, yazın mənim nömrəmə. Qoy deyim. Mən bu saat sizi söyləyəcəm ki, ananızla bağlı. Yığın bura. İndi bir söz də istədim, bunu da mənə nöqsan tutarsınız. Çünki nömrəni əzbərə bilmirəm. Adı yazmışam. Buyurun. Qoy telefonumu yandırım, çünki efirlə bağlı mən telefonumu söndürmüşəm. Əzbər bilmirsiniz anansını. Yox, bilmirəm. O indi hal-hazırda Lənkərandadır. Bəli. Nüvədidə. Yuxarı nüvədidə. Aşağı nüvədidə. Aşağı nüvədidə. Görək də, yığaq da yığaq. Efirimiz yığın, da bitir. Yığın, 50 iləndir. 663. Bir dəqiqə. Amma deyim, danışmaqdan çox arası olmayan adam... 66-25. Bəli. 63. 50 ilə. Hə, də hə. Görüm, hələ telefonu götürəb. Görüm, baxır bizə. Baxmalıdır. Alo. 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 Salam, Dilarə xanım. Salam. Necəsiz? Dilarə xanım, siz? Yaxşıyam. Siz nə qoblayın? Yaxşıyıq. Dilarə xanım, sizsiz? Bəli. Aha. Haradasınız siz? Hə, lap yaxşı. Siz evdəsiz? Bəli. Televizora baxırsınız? Bəli. Kim, hansı efirə baxırsınız? Hansı kanala? Dünya TV izləyəcəm. Hə, biz canlı efirdəyik. Bəli. Aha, bayaqdan oğlunuz Ramal mənimlə üz-üzə oturub söhbət edir. Söyləyir ki, Ramalın dediyini deyirəm, ha, anamı qucaqlamağı sevmirəm, anamla sirrimi bölüşməyi sevmirəm, elə düdüzdən. Eləmirəm, sevmirəm yox. Hə, də eləmirəm və sevmirəmin arasında nə var ki? Sonra, rayona getməyə o qədər də sevmirəm, yox, işimlə bağlı gedirəm. Bax, su varmaq sevmirəm. İşimlə bağlı gedirəm, ondan sonra nə düdüzsən? Dedin ki... Belə bir şey demədi. Deyir, öz, hə, bunu da söylədi ki, bunu mənim anam özü də belədir. Mənə elə gəlir ki, siz artıq onun xarakterinə görə düşünürsünüz ki, bu belə də olmalıdır. Amma əziz anamız, bu belə olmalı deyil. Sizin oğlunuz sizə xəyanət edir. Zəhmət olmasa, oğlunuzla bağlı, onun xarakteri ilə bağlı fikir söyləyir. Mən ondan narazı deyiləm. O mənim ki, çox yaxşı evlad olur. Aha. Bizə necə lazımdır, belə də baxır. Aha. Amma hər şeyi pul həll eləmir, ha? Yox, yox, puldan bağlı demirəm. Aha. Umar, hamısı da çox məni istəyir. Bəs niyə sizin əziz demir? Mən əzim də belə olmuşam da. Siz efirdən baxdınız, onun ayağını vermək istəmirsiniz. Evet, evet.
Deyir, həyətimizdə çoxlu quşlar var, nə bilim, ağaclar var. Deyir, yeməyi yaxşı gördük, bişirir. Nə apardın gördük, nə də gətirdin gördük. Biz görmədik. Mən çox sağ olun, əzizim, çox sağ olun, təşəkkür edirəm. Amma təklikdə oturanda deyin ona ki, biraz sizə qarşı diqqətli olsun, belə olmaz. Diqqətli deyil, diqqətli deyil Dilarə xanım. Belə diqqət olmur. Sağ olun. Sağ olun, sağ olun. Təşəkkür edirəm, təşəkkür edirəm Ramal. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Sağ olun, Kərin xanım. Hansı sualı məndən gözləyirdiniz qısa? Yenə də yalan deyə bilmərəm. Sizdən gözləndiyim bir sual yox idi. Aha. Hansı sualı özünüz özünüzə verirsiniz? Özüm özümə sual onu verirəm ki, biraz hər gün deyirəm, sabah pərizi gözləyəcəyəm, pərizi gözləyə bilmirəm. Qaçış aparatı var, hər gün deyirəm ki, sabah o qaçış aparatını sən istifadə edəcəm. Sən bunu indiyəcə eləməm səsə, bundan sonra yəni, o sualları mənə sualım var mı? Sizə sualım verilişlərdə deyirəm də, Allah sizi, sizin övladlarınızı qorusun. Xoşbəxt olasınız həmişə ailə bizlə birlikdə. Çox sağ ol, gəl bir şəkil çəkdirək. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtı sona çatdı. Efirimizdə Ramal Əliyev iştirak edirdi. İctimai xadim, gəlin zəhmət olmasa bura. Və efir vasitəsilə Dilarə xanım sizə bir daha salamlarımı yetirirəm. Və məsləhət görürəm ki, oğlunuzla təhlükdə söhbət edin. Deyin, oğul, belə olmur. Belə münasibət olmur. Bugünə isə bu qədər. Sonda bizim bir şəkilimiz olacaq. Diqqətinizə görə təşəkkürlər. Bəs salam. Hələlik. Çəkdi. Bəli, çəkdi. Çox sağ olun. Çox sağ olun. Buyurun.